Akıncı pilotsuz uçan aparatı bazar ertəsi səhər saatlarından İran prezidenti İbrahim Rəisini daşıyan helikopterin qalıqları olduğu ehtimal edilən mənbəni müəyyən edib. Azərbaycandan İrana dəstək təklifi PHN qüvvələri hazır vəziyyətdə gətirildi. Bugün İran-Azərbaycan dostluğunun nə qədər möhkəm olmasını bütün dünya görür prezident İlham Əliyev. Fransa Gürcüstan və Ermənistanı Yeni Kaledoniya hesab edir. Mariya Zaxarova. Sabahınız xeyir, gününüz uğurlu olsun. Səhər agenti Real TV-nin efirində öz işinə başlayır və biz artıq anonsları təqdim etdi. İndi isə təfərrüatı ilə və son informasiyalara keçəcək. Studiyada Vəfa Ağabalayevadır. İran prezidentini aparan helikopterdəki bütün sərnişinlər həlak olub. Bunu İranın Qırmızı Aypara Cəmiyyətinin sədri Pir Hüseyn Kulivənd deyib. Qəzaya uğrayan helikopterin yeri aşkar edildikdən sonra sərnişinlərin sağ qalmasına dair heç bir əlamət aşkar edilməyib, deyə o qeyd edib. Türkiyənin Akıncı pilotsuz uçan aparatı bazar ertəsi səhər saatlarından İran prezidenti İbrahim Rəisini daşıyan helikopterin qalıqlarını ehtimal olunan həmin o mənbəni müəyyən edib və onun koordinatlarını İran hökuməti ilə bölüşüb və qeyd edək ki, Rəisini daşıyan helikopter qəzaya uğradıqdan sonra Türkiyə Milli Müdafiə Nazirliyi axtarış fəaliyyətlərində iştirak etmək üçün Akıncı PUA və gecə görmə qabiliyyətinə malik Çovqar tipli helikopteri təyin edib. Prezident rəisi bazar günü helikopterlə İran-Azərbaycan sərhədindən bəndin açılış mərasimində iştirak edib. İran Dövlət Televiziyası qəzanın rəisiyə məxsus helikopterin bölgədən qayıdarkən sərt eniş etməsi nəticəsində baş verdiyini bildirib. Helikopterdə İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhmati və Təbriz vilayətinin imamı Ayətullah Əli Haşimi də olub. Fövqəladə Hallar Nazirliyi Prezident İbrahim Rəisinin o rəhbərlik etdiyi heyəti daşıyan helikopterin qəzaya enməsi, qəzalı eniş etməsi ilə əlaqədar axtarış xilas etmə əməliyyatına dərhal dəstək göstərməyə hazır olduğunu bildirib və bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat yayılıb. Belə ki, Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq lazımi texniki vasitələrlə təchiz olunmuş 40 nəfər peşəkar xilas edicidən ibarət axtarış xilas etmə qrupunun 2 ədəd helikopterlə hər an axtarış xilas etmə əməliyyatına qoşulmağa hazır olması dost ölkənin müvafiq dövlət qurumunun diqqətinə çatdırılıb, deyə nazirlikdən bildirilir. İran prezidentinin helikopterinin qəzaya uğraması dünya liderlerinin reaksiyası da var. Buna da səbəb olub. Həmin elə sujeti təqdim edək. Dünya liderləri İran prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan, Şərqi Azərbaycan valisi Malik Rəhməti, Təbrizin cümə imamı Məhəmməd Əli Əli Haşim və daha 5 nəfəri daşıyan helikopterin qəzaya uğramasına reaksiya verib. Hadisədən bir neçə saat öncə İbrahim rəisi ilə dövlət sərhədində görüşən Prezident İlham Əliyev İran prezidentinin olduğu helikopterin qəza enişi ilə bağlı ciddi narahatlığını ifadə edib. Stat. İran İslam Respublikasının prezidenti İbrahim rəisi ilə dostcasına xudafizləşdikdən sonra Ali Nümayəndə heyətini daşıyan helikopterin İranda qəza enişi etməsi barədə xəbər bizi ciddi şəkildə narahat etdi. Uca Allahdan dualarımız prezident rəisi və onu müşayiət edən nümayəndə heyəti ilədir. Qonşu, dost və qardaş ölkə olaraq Azərbaycan Respublikası hər cür dəstək göstərməyə hazırdır. Statın sonu. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan, İranlı həmkarı və onun nümayəndə heyətinin olduğu helikopterin qəzaya uğraması ilə bağlı xəbərlərə dərin kədərləndiklərini deyib. Türkiyə Cumhuriyyəti olaraq hadisəni yaxından İran hakimiyyəti ilə tam təmasda və koordinasiyada izlədiyini və lazım olan hər cür dəstəyi verməyə hazır olduğunu vurğulayan Ərdoğan xoş xəbər üçün dua etdiklərini bildirib. Rusiya prezidenti Vladimir Putin rəisinin helikopterinin qəzaya düşməsi və axtarışların nəticə vermədiyi ilə bağlı xəbəri alan kimi göstəriş verib. Bu barədə Putinin köməkçisi Igor Levitin İranın birinci vitse prezidenti ilə telefon danışığında deyib.
Levitinin sözlərinə görə Putinin göstərişi əsasında bir neçə helikopter və 50 dağ xilas edicisi olan iki müasir Rusiya təyyarəsi İranın şimal-şərqindəki Təbriz şəhərinə uçub. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti hadisəni yaxından izlədikləri barədə açıqlama verib. Departamentin sözçüsü Matthew Miller xəbərdən dərhal sonra Ağ Ev lideri Joe Bidenin təcili iclas çağırdığını qeyd edib. O, dövlət rəsmilərinin sağlamlıq vəziyyəti ilə bağlı rəsmi açıqlama verilənədək əlavə şərh verməyəcəklərini bildirib. Birləşmiş Ştatların ən yüksək rütbəli senatoru, Yahudi əsilli Chuck Schumer, ABŞ kəşfiyyat rəsmiləri ilə saatlarla davam edən müzakirələr aparıldığını, qəzada hər hansı xarici qüvvənin əl izi olduğuna dair hələ ki heç bir izə rast gəlinmədiyini bildirib. Buna baxmayaraq, Schumer proses irəlilədikcə monitoringi davam etdirəcəklərini və yeni, daha aydın təfərrüatların üzə çıxacağını deyib. Anomal hava səbəbindən hadisənin bədbəxt bir qəza olma ehtimalının yüksək olduğunu vurğulayan Schumer, bu cür hadisənin yaxın şərqdə cərəyan edən gərginlik dövründə baş verməsinin şübhələri artıra biləcəyini qeyd edib. Həmçinin Avropa İttifaqı Şurasının prezidenti Charles Michel, İran prezidentinin olduğu helikopterin sərt eniş etməsi xəbərini yaxından izlədiklərini deyib. Avropa İttifaqı baş verən qəzadan sonra anomal havanın səbəb olduğu çətinlikləri də nəzərə alaraq İran üçün məşhur Kopernikus Peyk görüntü xidmətini aktivləşdirib. İttifaqın böhran idarə etməsi üzrə Avrokomissarı Lenar Çiçin sözlərinə görə bu İranın müraciəti ilə edilib. Pakistan, Hindistan, İraq, Ermənistan liderləri də baş verən hadisədən duyduqları narahatlıqları ifadə edib və İran xalqına dəstək mesajı ünvanlayıblar. İran prezidenti İbrahim Rəisi və onunla birlikdə rəsmilərin olduğu helikopterin qəzaya uğramasından sonra ölkənin ali dini lideri Ayətullah Seyid Əli Xamineyə açıqlama verib. Dini lider prezident üçün xalqdan dua etmələrini istəyib. Ümid edirik ki, uca Allah, hörmətli prezidentimiz və onun xidmətçi yoldaşlarını xalqa bağışlayacaq. Hər kəs onların sağlamlığı üçün dua etməlidir. İran xalqı heç vaxt narahat olmasın, ölkənin işləri pozulmadan davam etdiriləcək, deyə Xamineyi qeyd edib. İranın Xarici İşlər Nazirliyi ölkə rəsmilərini daşıyan helikopterin qəzaya uğramasından sonra axtarış xilas etmə əməliyyatı zamanı göstərdikləri dəstəyə görə çoxsaylı dövlətlərə və beynəlxalq təşkilatlara minnətdarlığını bildirib. İran İslam Respublikası çoxsaylı hökumətlərə, millətlərə və beynəlxalq təşkilatlara İran hökuməti və xalqı ilə insani duyğu və həmrəylik ifadələrinə, habelə axtarış xilas etmə əməliyyatı üçün kömək və yardım təkliflərinə görə hər kəsə səmimi təşəkkür edir, deyə bəyanatda deyilib. İrana ilk dəstək təklifləri Azərbaycan, Türkiyə, Rusiya, Ermənistan, Pakistan və İraqdan gəlib. Türkiyə hökuməti rəsmi Tehranın xahişi əsasında helikopterin qəza iniş etdiyi bölgəyə gecə görmə cihazları ilə təchiz edilmiş helikopter ilə xilas edici qruplar göndərib. İranın müxtəlif şəhərlərində prezident rəisi və helikopterdə olan digər şəxslərin sağ qalması üçün insanlar məscidlərə axışaraq, habelə küçələrdə toplaşaraq dualar etməyə başlayıblar. Qeyd edək ki, İranda son illərin ən mühafizəkar prezidentlərindən biri olan İbrahim rəisi ölkədə ali dini rəhbər vəzifəsində Seyid Əli Xamineyini əvəz etmək üçün ən güclü namizədlərdən biri hesab olunub. Məlumatlar yeniləndikcə, informasiyalar yeniləndikcə daha ətraflı məlumatlar verməyə çalışacağıq izləyicilərimizə. Verilişimiz canlı yayımlanır və məhz bu səbəbdən də bütün informasiyalar diqqətimizdədir. Digər xəbərlərə keçmək istəyirəm. Paris əsəbi halda Yeni Kaledoniya üçün yer axtarır. Gürcüstan və Ermənistan arasında seçim edir. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova Telegram kanalında yazıb. Gürcüstan prezidenti Salom Zarubaşvilinin Fransa prezidenti Emmanuel Macronu Qafqazı nəhayət ki, Sovet boyun duruğundan o
və Rusiyanın təsirindən azad etmək məqsədi ilə mayın 26-sında Gürcüstanın müstəqillik gününə dəvət etməsinə diqqət çəkib. Əgər Paris kimlərəsə azad edə bilirsə, bu Fransa boyunduruğundan qurtulan kanallardan olacaq deyə Zaxarova qeyd edib. Fransa prezidenti Emmanuel Macron Yeni Kaledoniyada ixtişaşlara əlaqədar bugün Fransa Müdafiə Şurasının iclasını keçirəcək. Bu barədə Yelisey sarayı məlumat yayıb. Xatırladaq ki, şuranın əvvəlki iclası mayın 15-də keçirilib. Daha əvvəl Fransa Daxili İşlər Nazirliyinin rəhbəri Gerard Darmanin bildirmişdi ki, Fransa hüquq mühafizə orqanları Yeni Kaledoniyanın paytaxtı Nouméa şəhərində La Tontuna beynəlxalq hava limanında edən əsas yol barikadalarından təmizlənib və səlahiyyətlilərin son məlumatlarına görə 230-a yaxın etirazçı saxlanılıb. Polis və jandarma əlavə qüvvələri adaya gəlməkdə davam edir. Niger prezidentinin ofisi ölkənin ABŞ-nin müdafiə nazirlikləri nümayəndələrinin birgə komissiyası çərçivəsində Amerika qüvvələrinin bu il sentyabrın 15-nədək Nigerdən çıxarılması barədə razılığa gəldiklərini açıqlayıb və qeyd edilir ki, tərəflər 15 sentyabr 2024-cü ildən gec olmayaraq başa çatacaq. ABŞ qoşunlarının çıxarılması qaydası barədə razılığa gəliblər. Bu hərbi müzakirələr tam şəffaflıq və tərəflərin qarşılıqlı hörməti ilə baş verib. Niameyində yayımlanan o komünikedə bu cür bildirilir və eyni zamanda vurgulanır ki, hər iki tərəf ABŞ qüvvələrinin çıxarılması prosesində qorunması və təhlükəsizliyinin təminatını təsdiqləyib. ABŞ hərbi təyyarələrinin uçuşları və enişləri də daxil olmaqla Amerika hərbçilərinin hərəkətini asanlaşdıran prosedurlar da razılaşdırılıb. Tərəflər qarşılıqlı maraq doğuran sahələrdə əməkdaşlığı davam etdirəcəklər. Amerika qoşunlarının çıxarılması isə Niger və ABŞ-nin inkişaf sahəsində əməkdaşlığına xələl gətirməyəcək deyə vurgulanır və ümumiyyətlə, onu təsdiqləmək və onu vurgulamaq lazımdır ki, Niger həmin o ölkələrdəndir ki, illərlə, əsrlərlə Fransa müstəmləkə siyasətində, o neokolonial siyasətində acılığa, səfalətə məhkum olan ölkələr sırasındaydı ki, Burkina Faso, Mali Respublikası eyni zamanda daha sonra Mali-dən qovulan Fransa ordusu Nigerdə yerləşdirildi və oradan sonra da çıxarılmağa başladı. Yəni, Niger hakimiyyəti də, Niger silahlı qüvvələri də və eyni zamanda rəsmi şəxsləri də Fransanın dırnaqarası sülh məramlarının oradan dərhal çıxarılmasına başladılar və nəticə itibarilə indi də Amerika Birləşmiş Ştatlarının qüvvələrinin doğrudan çıxarılması təmin olunur. Və indi isə son məlumatları diqqətinizə çatdırmaq istəyirəm ki, günün xəbərləri nədən ibarətdir? Husilər Ədən körfəzində gəmi əleyhinə balistik raket atıblar. Bu barədə ABŞ Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı X sosial şəbəkəsində paylaşım edərək vurğulayıb. Yəmənin Ansar Allah üsyançı Husilər hərəkatı Ədən körfəz istiqamətində gəmi əleyhinə bir balistik raket buraxıldığı məlumatı yayımlanıb və təxminən saat 21:35-də, Bakı vaxtı ilə isə bu təxminən 22:35 edir. İranın dəstəklədiyi Husilər Yəməndə nəzarətləri altında olan ərazidən Ədən körfəzi üzərindən gəmi əleyhinə bir balistik raket buraxıblar deyə bəyanatda deyilir və raketin bölgədəki koalisiyanın döyüş gəmilərinə və ticarət gəmilərinə zərər vermədiyinə qeyd olunur ki, heç bir zərər yoxdur, lakin atəş açılıb. Atəşin açılmasına səbəb isə bir daha diqqətə çatdıraq ki, İsrail-Həmas arasında davam edən münaqişə və artıq müharibə statusunu almış həmin o proseslərdir ki, məhz Yəmən Husiləri deyir ki, İsrail Qəzza zolağını bombardman etməyi dayandırmayana qədər bu körfəzdən heç bir gəmi sağ-salamat belə deyə keçməyəcək. Biz mütəmadi olaraq həmin əraziləri bombardman edəcəyik və yaxud da gəmilərdə olan o ərzaqları müsadə edəcəyik. Söhbət nədən gedir? Körfəzdən keçən həmin o gəmilər ünvan başına çata bilmirlər. Bəzi hallarda isə bu yolların uzanması 2-3 günlük yolun məhz 1-2 ay çəkməsinə gətirib çıxarır. Nəticə itibarilə isə dünyada iqtisadi böhran yaranır. Yəni, nəinki
Yaxın Şərqdə, nəinki regionda, eyni zamanda dünyada da bu iqtisadi böhrana səbəbdir. Eyni zamanda Amerika Birləşmiş Ştatları da bununla bağlı artıq narahatlıqlarını da ifadə edir və İsraili atəşkəsə çağırır. Belə, qısa fasiləmiz var, birazdan studiyadayıq. Davam edirik və İran kütləvi informasiya vasitələrinin yaydığı məlumatları diqqətinizə çatdırıram. İran Prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan, Təbrizin İmam Cüməsi Ayətullah Əli Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik Rəhməti helikopter qəzasında həyatını itirib. Bu barədə İranın Mehr Agentliyi məlumat yayıb və Tasnim Agentliyi isə yazıb ki, İran prezidentini daşıyan helikopterin qəzaya uğraması nəticəsində ölənlərin hamısının cəsədlərinin müəyyən edilməsi istiqamətində səylər davam etdirilir və prezident rəisi bazar günü helikopterlə İran-Azərbaycan sərhədində bəndin açılış mərasimində iştirak edib. İran Dövlət Televiziyasının yaydığı məlumata əsasən prezident rəisini daşıyan helikopter və içərisindəki rəsmi nümayəndələrlə yanaşı sərnişinlər həmin o bəndin açılışından qayıdarkən sərt eniş etməsi nəticəsində həmin o qəza baş verib və helikopterdə prezidentlə birlikdə Xarici İşlər Naziri qeyd etdiyim kimi Hüseyin Əmir Abdullahyan, Təbrizin İmam Cüməsi Ayətullah Ali Haşim, Şərqi Azərbaycan vilayətinin valisi Malik rəhməti də olub. Axtarış xilas etmə qrupları əlverişsiz hava şəraitinin səbəbindən işlərin çətinliklə davam etdirdiyini bildirirlər. Gecə saatlarına qədər dumanlı havada mütəmadi olaraq İran kütləvi informasiya vasitələri görüntülər yayırdılar və həmin o görüntülərdə yerin müəyyən edilməsi istiqamətində səylər aparılırdı. Yeri gəlmişkən xatırladaq ki, ilk kömək təklifini məhz Prezident İlham Əliyev etdi və o X sosial şəbəkəsində paylaşım edərək bu prosesdən narahat olduğunu və ümumiyyətlə dualarımızın İran prezidenti və onun helikopterində olan digər sərnişinlərlə birlikdə olduğunu qeyd etdi və daha sonra Türkiyənin Akıncı pilotsuz uçuş aparatı axtarışlara cəlb edildi. Qəzaya uğramış helikopterin qalıqları yanmış vəziyyətdə aşkarlanıb artıq, çünki gecə saatlarından etibarən informasiyalar yayımlanırdı ki, həmin o qalıqlar müəyyən edilirdi, çünki bilirsiniz ki, Akıncı puaları bədən hərarətinə, yəni istiliyə reaksiya verir və soyuğa reaksiya verir. Bəzi hallarda müəyyən edilmiş həmin o qalıqlar daha sonra rəsmi açıqlamalara əsasən həmin o qalıqların olmadığı barədə məlumat var idi. Amma qəzaya uğramış helikopterin artıq qalıqları tapılıb və artıq yayımlanıb həmin o kadrlar. Artıq İranın rəsmi media orqanları da öz logosunu matəm əlaməti olaraq qara rəngə boyayıblar və ümumiyyətlə ölkədə hansı proseslər gedəcəyi, ümumiyyətlə necə irəliyəcək informasiyalar və rəsmi məlumatlar gələcək mi? Bununla bağlı təbii ki, informasiyalarımız yeniləndikcə ətraflı məlumatlar verməyə çalışacağıq və Qızıl Aypara Cəmiyyətinin də bir məlumatını diqqətinizə çatdırmaq istəyirəm. Hazırda bu məlumat nədən ibarətdir? İran Prezidenti İbrahim Rəisinin olduğu helikopterin bütün sərnişinləri həlak olması ilə bağlı məlumat var. Bu barədə İranın Qızıl Aypara Cəmiyyətinin rəhbəri Pir Hüseyn Kulivant bildirib və qəzaya uğrayan helikopterin yeri tapıldıqda onun sərnişinlərinin canlı olmasına dair heç bir əlamətin olmadığını deyir Qızıl Aypara Cəmiyyəti. Təyyarədə həmçinin Xarici İşlər Naziri vurguladığımız kimi Hüseyin Əmir Abdullahyan, Şərqi Azərbaycan əyalətinin qubernatoru Malik Rəhməti və Təbriz şəhərinin cümə imamı Məhəmməd Əl-Haşimi də olub. İnformasiyalar yeniləndikcə mən verilişimiz canlı yayımlanır və bu səbəbdən də sizə daha ətraflı informasiyalar verəcəyəm. Diqqətimizdədir bütün proseslər. Və digər məlumatlara keçmək istəyirəm. Bugündən 2024-2025-ci tədris il üzrə Bakı şəhəri və ölkənin müxtəlif bölgələrində yerləşən bir sıra lisey və gimnaziyalara ərizə qəbuluna başlanılır. Lisey və gimnaziyalara şagird qəbulu mərkəzləşdirilmiş imtahan əsasında həyata keçiriləcək. Bunun üçün
Valideyn şəxsiyyət o şəxsi kabinetində sorğu yerləşdirir. Bölməsinə daxil olaraq mərkəzi imtahanla qəbul düyməsini sıxmaqla imtahanın keçiriləcəyi mərkəzi seçməlidir. Şagirdlər əvvəlcə mərkəzləşdirilmiş qəbul imtahanında iştirak etməli, daha sonra isə topladıqları bala müvafiq olaraq təhsil almaq istədikləri lisey və ya gimnaziyaların seçimini aparmalıdırlar. İmtahan zamanı şagirdlərə tədris stili və riyazi təfəkkürü ölçən standart və qeyri-standart suallar təqdim ediləcək. Ərizə qəbulu mayın 20-sindən məhz iyunun 13-ədək davam edəcəyi vurgulanır. Eyni zamanda qeyd edək ki, lisey və gimnaziyalara qəbul imtahanı 7 və 8-ci siniflər üzrə iyunun 21-dən və 6-cı siniflər üzrə iyunun 22-si, 5-ci siniflər üzrə iyunun 23-ündə həyata keçiriləcək. Bəşər övladı yaradılışdan elə torpaq üzərində yaşayır, tikir, əkir, savaşır, sərhədlər çəkir və öldürülür. Yer kürəsinin üst qatından süjetimiz var. Baxaq. Hər şey torpaqdan başlayır və torpaqda da bitir. Yer kürəsinin üst qatı bizə su qədər önəmlidir. O bizə həyat verir, o bizi qidalandırır və bizim üçün fürsətlər yaradır. Lakin biz bəzən torpağı ciddiyə almırıq və onun qayğısına, onun bizim qayğımıza qaldığı kimi yanaşmırıq. Gündəlik həyatda qidalandığımız hər məhsulu torpaqdan alırıq. Müasir insan yaşam tərzi göydələnlərdən, unikal körpülərdən, müxtəlif sınaqların aparılmasından və sonu bəlli olmayan, hələ də davam edən təkamül prosesindən ibarətdir. Bunların fonunda bütün ağırlığı isə bilavasitə torpaq çəkir. Torpaq çirklənməsi isə nəinki iqlim dəyişikliyinə, həmçinin insan həyatı üçün böyük təhlükələrin baş verməsi və müxtəlif ölümcül xəstəliklərin yaranması ehtimalını artırır. Planetin torpaq sahəsinin 28%-i istifadə üçün yararsızdır və bu çirkləndirmə prosesi hələ də davam edir. Torpaq çirklənməsi statistikasına görə ilk pillədə Ukraynanın Çernobıl qəsəbəsi qərarlaşıb. 1986-cı ildə burada baş verən nüvə reaktorlarının partlaması nəticəsində 2634 kvadrat kilometr torpaq sahəsi radioaktiv maddələrlə zəhərlənib. Bu siyahıya həmçinin Rusiyanın Dzerjinsk şəhəri, Zambiyanın Kabve bölgəsi, Çinin Limfen rayonu və Hindistanın Vali əyaləti də daxildir. 21-ci əsrdə isə torpağın antropogen çirklənməsi bir neçə növ prosesdən, sənaye, kimyəvi maddələrin saxlanılması, daşınması və ya istifadəsi zamanı təsadüfən dağılmalar və sızmalar, dağ, mədən fəaliyyəti, kənd təsərrüfatında gübrələmə prosesi zamanı, havaya atılan yüksək miqdarda emisiya qazları nəticəsində formalaşan turşu yağışların yağması fonunda da müşahidə olunur. Və bütün bu proseslərin nəticəsi insan həyatında öz əksini tapır. Axı torpaqda yetişən məhsullar hər gün süfrələrimizdə yer alır. Bitkilər qida ilə zəngin bir məhlulda torpaq əvəzi mühitdə yetişdirilir və bu təcrübə hazırda dünya qida sənayesinin 35%-dən çox bir hissəsini təşkil edir. Elə ölkəmizdə də bu geniş təcrübədən istifadə olunur, hətta bu təcrübə artıq bir elm sahəsinə çevrilib. Gördüyümüz bütün işlər məhz bu laboratoriyada yerinə yetirilir. Bura agrobiotexnologiya laboratoriyasıdır. Bizim işimiz ilk öncə kartofdan cücərtinin götürməsi prosesindən başlayır. Kartofdan 0,1 mikronun ölçüyə malik olan hissə götürülür, hansı ki o hissədə virus aşkar olunmayıb. Mikroskop altında kənar yarpaqlardan təmizləyirik və meristem üçün hazırlanmış qida mühitində əkirik. Proseslər tamamlandıqdan sonra isə artıq biz bu prosesi süni iqlim otağında yerinə yetiririk. Əmələ gəlmiş bitkilər artıq süni iqlim otağında yerləşdirilir. Bura süfrələrimizin server otağıdır və təbii sərvətlərə qənaət etməsək, gələcəyin əkin sahələri bax bu cür görsənəcək. Düzdür, suya, torpağa və oksijenə qənaət edərək məhsul yetişdiriləcək. Lakin təbiət də öz növbəsində insanların yaşam mücadiləsində məhdudiyyətlər yaradacaq. Özünüz başa düşdünüz, ən güclü və ən sağlam orqanizmlər həyatda qalacaq.
World in Data'nın hesablamalarına görə ən böyük torpaq çirklənməsi səbəblərindən biri məhz plastik tullantılar və avtomobil mühərriklərindən torpağa atılan işlənmiş yağlar təşkil edir. Yer kürəsində güclü maqnit qasırğası başlayıb, belə ki, yerin maqnit sahəsində pozulma 5 göstəricili monitoring şkalası üzrə güclü mənasını verən C3 səviyyəsinə yüksəlib. Bu günlərdə risk qrupuna daxil olan xəstələrin, yaşlı insanların və uşaqların səhətində müəyyən narahatlıq, diskomfort halı güclənə bilər. Odur ki, diqqətli olun, bununla bağlı da elə sujetimiz var, baxaq. Son günlər maqnit qasırğasının olacağı ilə bağlı tez-tez xəbərlər eşidirik. Bu il isə ən güclü maqnit qasırğasının şahid olduq. Yerin maqnit sahəsində pozulma 5 göstəricili monitoring şkalası üzrə güclü mənasını verən G3 səviyyəsinə yüksəlib. Hətta bununla əlaqədar əhaliyə xəbərdarlıq da edilir. İlk olaraq bir məsələyə aydınlıq gətirək ki, maqnit qasırğası nədir? Belə ki, maqnit qasırğaları günəş alovları səbəbindən baş verir. Bu zaman plazma kosmosa buraxılır. Bu emissiya yerin səthinə çatır və maqnit sahəsinə toxunur və bu, maqnit qasırğalarına səbəb olur. Bu hadisənin insanlara təsirinin sübut olunmamasına baxmayaraq, planet əhalisinin 50%-dən 70%-nə qədərinin maqnit qasırğalarının təsirini hiss etdiyinə dair sübutlar var. Belə dalğalanmalar rabitə sistemlərinin işinə, eləcə də insan sağlamlığına mənfi təsir göstərə bilər. Maqnit dalğasında kiçik bir artım belə sağlamlığa təsir edə bilər. Alimlər may ayı ərzində günəşdə ən azı 7 partlayış qeyd alıblar. Günəşdə həmçinin yerin diametrindən 16 dəfə böyük olan ləkə də yaranıb. Gələcəkdə bu ləkənin də əlavə aktivliyə səbəb olacağı bildirilib. Son vaxtlar baş ağrısı ilə əlaqədar şikayətlərin olmasının əsas səbəbi planetin maqnit qasırğalarına məruz qalmasıdır. Maqnit qasırğaları daha çox ürək, qan damar və sinir sisteminə mənfi təsir edir. Atmosfer təzyiqində baş verən dəyişiklik artıq çəkili, ürək damar problemlərindən əziyyət çəkənlər, infarkt keçirmiş şəxslər üçün daha da narahatlıq yaradır. Aşağı dərəcədə maqnit qasırğası 7-12%-ə qədər, güclü qasırğa isə 41%-ə qədər insult riskini artıra bilər. İnsan orqanizmində maqnit qasırğasına həssas reseptorlar var. Bu, böyrəkli vəzdə yerləşir. Maqnit qasırğasının təsiri nəticəsində böyrəkli vəzdəki həmin o reseptorlar qıcıqlanır, avtomatik olaraq qanda adrenalin və noradrenalin səviyyəsi artır. Buna görə də xəstələr haqlı olaraq şikayət edir ki, təzyiqim qalxdı, özümü yaxşı hiss eləmədim, narahatçılıq keçirdilər, arterial təzyiq tez-tez dəyişir. Mütəxəssislər həmin problemdən əziyyət çəkənlərə xüsusilə günəş şüalarının birbaşa təsiri olmayan yerlərdə gəzməyi gün ərzində 2 litrədək maye qəbul etməyi tövsiyə edirlər. Adətən hamilə qadınlar, yaşlılar, daimi xroniki xəstəliyi olan xəstələr, asma xəstələri daha çox əziyyət çəkir maqnit qasırğasının təsirindən. Əsasən kardioloji xəstələri qeyd etmək istəyirəm. Maqnit qasırğasının təsirindən orqanizmdə bir çox dəyişikliklər baş verir. Xəstələr özünü narahat hiss edir, ümumi zəif olur, halsız olur, əzgin olur. Həkimlər maqnit qasırğası zamanı bir neçə məqama diqqət etməli olduğumuzu qeyd edirlər. Belə ki, tez-tez açıq havada olmaq və evi havalandırmaq lazımdır. Qısa fasilədən sonra yenidən studiyadayıq. Bəli, davam edirik və son məlumatları diqqətinizə çatdırmaq istəyirəm. Bildiyiniz kimi, İran prezidenti İbrahim Rəisinin və onun nümayəndə heyətinin olduğu helikopter qəzaya düşüb, gecə saatlarından axtarış prosesləri davam etdirilirdi və artıq İranın Qızıl Xaç komitəsi yayıb ki, bəli, İran prezidenti və nümayəndə heyətinin olduğu helikopter qalıqları tapılıb, lakin yaşamalarına dair heç bir əlamət yoxdur və İranın vitse-prezidenti Mohsen Mansuri İran prezidenti İbrahim Rəisinin həlak olmasını təsdiq edib. Eyni zamanda da İranın birinci vitse-prezidenti Məhəmməd Möhber İran prezidentinin vəzifəsini icra edəcək. İran konstitusiyasının 131-ci maddəsinə əsasən İran prezidenti öldükdə, vəzifəsindən uzaqlaşdırıldıqda, istefa verdikdə 2 aydan
çox xəstəlikdən əziyyət çəkdikdə İranın ali liderinin razılığı əsasında birinci vitse-prezident prezidentin vəzifələrini müvəqqəti icra edir. İran konstitusiyasına əsasən maksimum 50 gün ərzində yeni prezident seçilməlidir. Və bir məlumat da diqqətinizə çatdırmaq istəyirəm və bununla bağlı İran Xarici İşlər Nazirliyi Telegram kanalında məlumat yayıb və məlumata əsasən İran bir sıra dövlətlərə İslam Respublikasının xalqı və hökuməti ilə həmrəyliyə, habelə Prezident İbrahim Rəisinin sərt eniş etmiş helikopterinin axtarış əməliyyatında göstərdiyi köməyə görə minnətdarlığını bildirib. İslam Respublikası bir çox hökumətlərə, ölkələrə və beynəlxalq təşkilatlara İran hökuməti və xalqı ilə həmrəlik duyğularını ifadə etdiklərinə və axtarış xilas etmə əməliyyatlarında yardım və kömək təklif etdiklərinə görə təşəkkür edir deyə paylaşımda deyilir. Bir daha qeyd edək ki, məhz Azərbaycanla, Azərbaycan Respublikası eyni zamanda Fövqəladə Hallar Nazirliyi İran Prezidenti İbrahim Rəisinin rəhbərliyi etdiyi heyəti daşıyan helikopterin qəza enişi etməsi ilə əlaqədar axtarış xilas etmə əməliyyatından dərhal dəstək göstərməyə hazır olduqlarını bəyan etmişdi və Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev xilas edicilərdən ibarət axtarış xilas etmə qrupunun 2 ədəd helikopterlə hər an axtarışın o xilas etmə əməliyyatı larında qoşulmağa hazır olduqlarını da bəyan etmişdi. Qeyd olunan həmin o 40 nəfərdən ibarət 2 təyyarədən söhbət gedir və onda o məlumatda diqqətinizə çatdıraq ki Türkiyənin Akıncı PUA-ları dərhal əraziyə cəlb olunmuşdular və gecə saatlarından bir sıra məlumatlar yayılırdı. Daha sonra həmin məlumatlar təqzib olunurdu. Amma artıq qalıqların tapıldığı barədə də məlumatlar var və təəssüflər olsun ki yaşamalarına dair heç bir əlamətin olmadığı bildirilir. İnformasiyalarımız yeniləndikcə bu haqda məlumat verməyə çalışacağıq. Və keçmək istəyirəm. Digər xəbərlərə Taybədə Tayvan administrasiyasının rəhbəri Loy Sindənin vəzifəsindən icrasına başlaması münasibətilə mərasim keçirilib. Yayıma ada administrasiyası rəhbərinin ofisi aparıb. Yanvarın 13-də Tayvanda administrasiya rəhbərliyinə və qanunverici orqana deputat seçkiləri keçirilib. O vaxt ada administrasiyasının rəhbərinin müavini vəzifəsini tutan Loy Sindi səslərin 40,5%-ni qazanaraq qalib gəlib. Seçki yarışı. Başında onun müttəfiqi adanın administrasiya rəhbərinin müavini vəzifəsini icra edən Siyao Meysin idi. Bugün saat 17:00-dan Cavanşir körpüsü üzərində nəqliyyatın hərəkəti məhdudlaşdırılacaq. Nəqliyyat sıxlığının aradan qaldırılması üçün alternativ yollar təklif edilir. Hazırda biz Xətai rayonunda yerləşən Cavanşir körpüsünün üzərindəyik. Mayın 20-si saat 17:00-dan etibarən sözü gedən körpü təmirlə bağlı sökülməyə başlayacaq. Məsələ ilə əlaqədar nəqliyyat vasitələrinin rahat və maneəsiz hərəkətinin təmin edilməsi məqsədi ilə sürücülərə alternativ yollar təqdim olunur. Müəyyən edilmiş hərəkət sxemləri üzrə nəqliyyatın fasiləsiz və təhlükəsiz hərəkəti üçün zəruri tədbirlər görülüb. Həyata keçirilən kompleks işlər çərçivəsində Yusif Səfərov küçəsindən mərkəzə doğru hərəkət edən nəqliyyat vasitələri 28 may küçəsinə yönləndiriləcək. Afiyətin Cəlov küçəsindən mərkəzə doğru hərəkət edəcək nəqliyyat vasitələri isə Fəzail Bayram küçəsinə yönləndirilməklə yollarını Sabit Orucu və Nizami küçələri vasitəsilə davam etdirəcəklər. Fəzail Bayram küçəsinə, Sabit Orucu küçəsinə hazırda mövcud olan iki tərəfli hərəkət ləğv olunacaq və bir tərəfli hərəkət təşkil ediləcək. Fəzail Bayram küçəsi və Sabit Orucu küçələrinin kəsişməsində hərəkət işıqforla tənzimlənəcək. Həm Sabit Orucu küçəsi, eyni zamanda Nizami küçəsində hərəkət hazırki hərəkətə əks istiqamətdə təşkil ediləcək. Nizami küçəsi vasitəsilə mərkəzə doğru hərəkət edəcək nəqliyyat vasitələri isə Kövkəb Səfərəliyeva və Puşkin küçələri vasitəsilə Üzeyir Hacıbəyli küçəsinə çıxış edə biləcəklər. Nəqliyyat vasitələrinin fasiləsiz və rahat hərəkətini təşkil etmək məqsədi ilə Kövkəb Səfərəliyeva küçəsindən Ələddin Quliyev küçəsindən Üzeyir Hacıbəyli küçəsinədək hissəsində, eyni zamanda Puşkin küçəsinin 28 may küçəsindən Üzeyir Hacıbəyli küçəsinədək olan hissəsində Neftçilər prospekti istiqamətində hərəkət bir tərəfli olacaq. Bununla yanaşı Kövkəb Səfərəliyeva küçəsindən
Üzeyir Hacıbəyli küçəsinin şərqində, Cavanşir körpüsü istiqamətində mövcud hərəkət saxlanılaraq iki tərəfli hərəkət təşkil olunacaq. 28 may küçəsində əlavə nəqliyyat ləngimələrinin qarşısını almaq məqsədi ilə Mehdi Mehtizadə küçəsindən birbaşa 28 may küçəsinə çıxış məhdudlaşdırılacaq. Nəqliyyat vasitələri Yusif Səfərov küçəsində geri dönməni istifadə edərək 28 may küçəsində hərəkətlərini davam etdirə biləcəklər. Sağ olsunlar da, biz də interneti yollardan istifadə edəcək, gedib gələcək. Bilmirəm, axı, mən dağıldığımı bilmirəm. Yəni, üstündən gecib gedirik, gəlir, hər gün işləyirik bu yol. Bu körpünün sökülməsi çox yaxşı oldu, çox pis vəziyyətdə idi. Yaxşı bir qərardı. Qeyd edək ki, Cavanşir körpüsü 1962-ci ildə inşa edilib. Bəli, davam edirik və İran Prezidenti İbrahim Rəisinin və onun nümayəndə heyətinin olduğu helikopterlə bağlı son məlumatlar çıxıb. Onları da diqqətinizə çatdırmaq istəyirəm. Qəzada həlak olanların şəxsiyyəti müəyyən edilir. Bu barədə Tasnim agentliyi istinadən məlumat veririk. Qəza nəticəsində həlak olanların şəxsiyyətinin müəyyən edilməsi prosesinə başlanıldığını deyir və bildirir ki, proses qəza yerində həyata keçirilir və İran Prezidenti İbrahim Rəisinin də içərisində olduğu helikopter qəzaya uğramışdı. Bir daha xatırladaq, Mehr agentliyi İran lideri və helikopterdə olan Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın Təbrizin İmam Cüməsi Ayətullah Əli Haşim Şərqi Azərbaycan vilayətinin valisi Malik Rahmatinin qəza nəticəsində həlak olduğunu yazıb. Bu da artıq İranın kütləvi informasiya vasitələrinin yaydığı məlumatlardan biridir və bir son məlumatda diqqətinizə çatdırmaq istəyirəm ki, İran hökuməti ölkə prezidenti İbrahim Rəisinin helikopter qəzasında həlak olması ilə bağlı fövqəladə iclas keçirəcək. Bu barədə məlumatı İRNA agentliyi paylaşıb, iclasın keçiriləcəyi dəqiq tarix isə açıqlanmayıb. Hələ ki və İran kütləvi informasiya vasitələrinin və Telegram kanallarının yaydığı bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm ki, orada helikopterdə qəzada olan həlak olanların adları ilə bağlıdır ki, burada biz 9 nəfərin adının artıq ictimailəşdiyini görürük ki, Ayətullah Seyid İbrahim Rəisi, Ayətullah Seyid Məhəmməd Əli Əl-Haşim, Xarici İşlər Naziri, İranın Xarici İşlər Naziri Abdullahyan, Doktor Malik Rəhmati, Sərdar Seyid Mehdi Musəvi, Ənsar Əl-Mehdi şəxsiyyəti hələ ki tam dəqiq məlum deyil, pilot və pilotun köməkçisi, eyni zamanda digər bir naməlum şəxsində olduğu barədə məlumatlar artıq İranın kütləvi informasiya vasitələrində və Telegram kanallarında yayımlanır ki, bunu da diqqətinizə çatdırmaq istədim. Qeyd etdiyim kimi 9 nəfər həmin helikopterdə olması ilə bağlı məlumatlar dərc olunur və indi isə keçmək istəyirəm digər bir xəbərə. Çünki son dövrlər dönərdən zəhərlənmələrlə bağlı xəbərlər eşidirik. Xüsusilə yay aylarının gəldiyi o nəzərə alsaq, bu məsələyə qarşı daha diqqətli olmaq lazımdır. Dönər alarkən nələrə diqqət etməliyik? Bax, bu barədə araşdırmamız var. Baxaq. Dönərdən zəhərlənmələrlə bağlı müxtəlif vaxtlarda xəbərlər eşidirik. Bəzən harasa tələsəndə və ya çox ac olanda ilk müraciət etdiyimiz yemək dönər olur. Sevimli fast foodun bəzi mənfi tərəfləri də var. Belə ki, düzgün şəraitdə saxlanılmayan dönər zəhərlənməyə səbəb olur. Dönər alarkən nələrə diqqət etməliyik? Bu məsələyə aydınlıq gətirməyə çalışmışıq. Xüsusilə qarşıdan yay aylarının gəldiyini nəzərə alaraq bu məsələyə qarşı daha həssas davranmalıyıq. Zəhərlənmə hadisəsi ilə qarşılaşmamaq üçün birinci iş elə bizim üzərimizə düşür. Əgər biz dönər almaq istəyiriksə, ilk olaraq onun hazırlandığı yerə baxıb və ordaca qiymət verməliyik. Əgər sanitar gigiyenik qaydalara riayət edilməsi bizi qane etmirsə, oradan uzaqlaşmalıyıq. Elə sanitar gigiyenik qayda demişkən, ilk olaraq dönər hazırlayan şəxsə nəzər salmalıyıq. Belə ki, onun əlində əlcək, başında bone və önlüyü olmalıdır. Həmin şəxs mütləq ki, şəxsi gigiyena qaydalarına riayət etməlidir. Dönərdən zəhərlənmənin qarşısını almalıdır.
almaq üçün istifadə edilən məhsullar keyfiyyətli olmalıdır. Bildiyiniz kimi, dönərin hazırlanmasında istifadə olunan əsas ingredient ətdir. Belə ki, bu qidanın hazırlanmasında istifadə olunan ət Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin qeydiyyatından keçmiş ət kəsim məntəqələrindən və ya ət satış obyektlərindən əldə olunmalıdır. Həmçinin baytarlıq sanitar ekspertiziyasından keçməli və onu təsdiqləyici sənədi olmalıdır. Dönərdən zəhərlənməyə səbəb ətdir. Ona görə bu ətin əsas ingredientlərinin hazırlanmasına və saxlanmasına xüsusi diqqət edilməlidir. Ətlə davranışa gəlincə, deməli, saxlama şəraiti, xüsusilə də temperatur şəraitinə ciddi şəkildə riayət edilməlidir. Aydın məsələdir ki, soyuducuda saxlanılmalıdır və çiğ ət üçün soyuducuda optimal temperatur 1-4 Selsiyə dərəcə təşkil edir və əgər dondurulmuş ətdən istifadə edilirsə, onun ikinci dəfə, yəni donu açılsın, təzədən dondurulsun, bu tamamilə yol verilməzdir. Çünki belə olan halda orada sulu mühit yaranır, şərait yaranır və bakteriyaların inkişaf etməsi üçün əlverişli şərait yaranır. Dönərdə istifadə edilən mal və toyuq ətlərinin bişirilmə temperaturları isə fərqlidir. Mal əti 65 Selsi dərəcədən aşağı olmamalı, toyuq əti isə 74 Selsi dərəcədən aşağı olmamaq şərti ilə bişirilməlidir. Zəhərlənmə halları daha çox toyuq ətindən hazırlanan dönərlərdəndir. Toyuğun tərkibində olan bakteriya bu qida az bişən zaman məhv olmur və nəticədə zəhərlənməyə gətirib çıxarır. Toyuqda bir bakteriya növü var ki, salmonella. Düzdür, bu salmonella bakteriyaları termiki emal, yəni istiliyin təsirinə məruz qaldıqda məhv olurlar. Lakin bilirsiniz ki, bəzi hallarda dönərə olan tələbat çox olduğu üçün bəzən tələsiklik səbəbindən və ya digər səbəblərdən bəli, sət hissəsi qızarır, amma daxilində əgər çiylik qalırsa, bu artıq həmin bakteriyanın sağ qalma ehtimalının yüksək olması deməkdir və təbii ki, qida zəhərlənməsinə gətirib çıxara bilər. Bişən və bişməyən ət eyni qabda saxlanmamalıdır. Həmçinin onları kəsmək üçün istifadə edilən bıçaq da ayrı olmalıdır. Əks halda çarpaz çirklənmə baş verə bilər və bunun fəsadları da heç ürək açan olmayacaq. Dönərin hazırlanmasında istifadə olunan digər ingredientlər sırasında keçuf və mayonez var. Təbii ki, bunlardan istifadə edərkən də bir sıra məqamlara diqqət etməliyik. Onların da saxlanma temperaturlarına nəzarət edilməlidir. Hər ikisinin istifadə edilmək üçün qapağı açıldıqdan sonra etibarlı şəkildə yenidən bağlayıb soyuducuya yerləşdirməliyik. Həmçinin dönərə əlavə dad verən pomidor, xiyar, göyərti təmiz yuyulduqdan sonra istifadə edilməlidir. Çalışmaq lazımdır ki, üzərlərində torpaq hissəcikləri qalmasın. Davam edirik. İndi isə Bakının bir sıra küçə və prospektlərində olan sıxlıqla bağlı ən son məlumatlara keçmək istəyirəm. Daxili İşlər Nazirliyinin Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzindən əldə etdiyimiz son məlumatlara əsasən hazırda Bakının 12 küçə və prospektində sıxlığın olduğu bildirilir. Bunlar Bakı-Sumqayıt şosesi, 20 Yanvar metro stansiyası istiqaməti, eyni zamanda Heydər Əliyev prospekti, Tbilisi prospekti, Binəqədi şosesi, 20 Yanvar dairəsi, Ziya Bünyadov prospekti, Müzəffər Nərimanov küçəsi ilə kəsişmədən 20 Yanvar metro stansiyası istiqamətinə gedən yolda olan sıxlıqda Üzeyir Hacıbəyli küçəsi, Cavanşır körpüsü, Azadlıq prospekti istiqaməti, Dilara Əliyeva küçəsi, Puşkin küçəsi ilə kəsişmədən Rəşid Beyputov küçəsinə gedən yolda, Mikayıl Hüseynov prospekti Dövlət Bayraq meydanının qarşısından Azneft dairəsi istiqamətinə, 28 May küçəsi, Puşkin küçəsi ilə kəsişmədən Rəşid Beyputov küçəsinə gedən yola, eyni zamanda 8 Noyabr prospekti Süleyman Əhmədov küçəsi ilə kəsişmədən mərkəz istiqamətinə gedən yolda hazırda sıxlığın olduğu bildirilir. Daha dəqiq məlumatları isə əldə etmək üçün bağlanırıq məhz Daxili İşlər Nazirliyinin elə Nəqliyyatın İntellektual İdarəetmə Mərkəzinin əməkdaşımız Nərgiz Cəbrayılova bizimlə birbaşa bağlantıdadır. Ən son məlumatları Nərgizdən alacağıq. Nərgiz, sabahınız xeyir. Buyurun, söz sizdədir. Vəziyyət dəyişibmi? Salam Vəfa, sabahınız xeyir. Bəli, qeyd etdiyiniz kimi Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzindəyik. Səhər saatlarından etibarən paytaxtın bəzi küçə və prospektlərində sıxlıq tıxac müşahidə olunur və həmin tıxac hal-hazırda da davam edir. Bu barədə daha ətraflı məlumatı Nəqliyyatı İntellektual İdarəetmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov verəcək. Salam Ömər bəy, buyurun, söz sizdədir. Salam, sabahınız xeyirli olsun. Hazırda paytaxtın 12 küçə və prospektində sıxlıq müşahidə edirik və canlı olaraq başlamaq istəyirəm Ziya Bünyadov prospektindən. Hazırda Ziya Bünyadov prospektində bütün istiqamətlərdə hərəkət intensivliyi var.
sıxlıq çox deyil və avtomobillər belə deyə rahat şəkildə hərəkət edə bilirlər. Digər bir məlumatımız Azramanın qarşısıdır, Füzuli meydanı tərəf, belə deyək, mərkəz istiqamətdə intensiv hərəkət burada da müşahidə edilir, ancaq sıxlıq yoxdur. Bakı-Sumqayıt şosesində isə vəziyyət fərqlidir. Bakı-Sumqayıt şosesindən Xırdalan dairəsindən başlayaraq həm metronun 20 yanvar stansiyası istiqamətdən də Şamaxınka deyilən ərazidə sıxlıq müşahidə edirik, xüsusilə də tunelin içərisinə doğru avtomobillər belə deyə çox aşağı sürətlə hərəkət edirlər. Tbilisi prospektinin İzmir küçəsi ilə kəsişməsində vəziyyət yaxşıdır. Avtomobil sıxlığı müşahidə etmirik. Ali Mustafayev küçəsində körpünün üzərində 3-cü mikrorayon dairəsi istiqamətində eləcə də Ziya Bünyadov prospekti istiqamətdə avtomobillər demək olar ki, dayanıblar. Hərəkət sürəti çox aşağıdır və sıxlıq müşahidə edirik. Əks istiqamətdə isə vəziyyət yaxşıdır. Neftçilər prospektinin Rəşid Behbudov küçəsi ilə kəsişməsində də intensiv hərəkət var. Az da olsa sıxlıq müşahidə edir, yəni ancaq buna baxmayaraq hərəkət dayanmayıb, avtomobillər normal sürətlə yollarına davam edirlər. Digər bir deməli, məlumatımız 8 noyabr prospekti ilə bağlıdır. 8 noyabr prospektində də sürücülərimizin diqqətinə çatdırım ki, müxtəlif hissələrdə təmir işləri aparılır. Elə göründüyü kimi bu hissədə də təmir işləri aparıldığından sıxlıq yaranıb və bu sıxlığın yaranması da normal bir haldır. Çünki əvvəlcədən Adiyyəti Dövlət Qurumu tərəfindən sürücülərə bu arədə məlumat verilmişdi ki, sıxlıq yaranır və sonuncu məlumatımız şəhərin mərkəzi hissəsindən bağlıdır. Bülbül prospekti, Sahil metrosunun ətrafı, burada da vəziyyət yaxşıdır. Təşəkkürlər Ömər bəy. Bəli, qeyd edim ki, mənim müsahibim Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin mətbuat katibi Ömər Xıdırov idi. O, Bakıdakı yollarla bağlı ən son məlumatları bizə verdi. Hələlik bizdən bu qədər. Söz yenidən sizlədir. Vəfa, buyurun. Təşəkkür edirik Nərgiz, həm sizə, həm də müsahibinizə. Qeyd edim ki, hazırda bizimlə birbaşa bağlantıda əməkdaşımız Nərgiz Cəbrayılovaydı və o Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindən ən son məlumatları ötürdü paytaxtın küçə və prospektləri ilə bağlı. Qısa fasilədən sonra studiyadayıq. İşğaldan azad olunan ərazilərə iqtisadi cəhətdən böyük potensiala və geniş imkanlara malikdir. Qarabağda iqtisadi cəhətdən quruculuğun təmin edilməsi ölkənin ümumi istehsal təsərrüfat dövriyyəsinin inkişafının əsas hərəkət verici qüvvələrindən biri kimi qiymətləndirilir və regionun təbii sərvətlərlə zəngin olması bir sıra istiqamətlərdə, xüsusilə sənaye və xidmət sahələrində innovativ məhsul istehsalı və xidmətlərin göstərilməsi üçün böyük üstünlük yaradır. Bütövlükdə Qarabağ regionu, xüsusilə də Şuşa, Hadrut, Füzuli, Suqovuşan, Şərqi Zəngəzur regionuna aid olan Kəlbəcər və Laçın bölgələri turizmin müxtəlif növlərinin eko, sağlamlıq, mədəni, təbiət, yay və qış turizminin inkişafı üzrə zəngin resurslara, geniş imkanlara malikdir və Qarabağın ölkə iqtisadiyyatında inteqrasiyası ilə bağlı da müzakirəmiz olacaq studiyamızda. Studiyamızın qonağı isə iqtisadçı Samir Heydərovdur. Samir bəy, salam, xoş gəlmişsiniz. Xoş gördük. Biz Qarabağımızın turizm potensialından mütəmadi olaraq danışırıq və ümumiyyətlə həm Qarabağ, həm Şərqi Zəngəzurunun dünyaya təqdim olunacaq bir səviyyədə turizm potensialı var. İlk olaraq elə ondan başlamaq istəyirəm. Ümumi Qarabağın iqtisadiyyat sahəmizə verəcəyi o töhfəsindən, turizm potensialından danışaq. Daha sonra ayrı-ayrılıqda təbii ki, şəhərlərimizi, rayonlarımızı vurğulayacaq. Buyurun. Təşəkkür edirəm sualınıza görə. Sözün əsl mənasında işğaldan azad olunmuş torpaqların çox böyük turizm potensialı vardır. Bu da həmin ərazinin təbiətindəki zənginliyi imkan verir ki, orada çox böyük turizm obyektləri fəaliyyət göstərə bilsin. Bu istiqamətdə
təbii ki, hökumətimizin işğaldan azad olunmuş torpaqlarda biznes fəaliyyətinin təşkili üçün hər cür iqtisadi siyasətin tətbiqinin şahidiyik. Bununla bağlı orada fəaliyyət göstərə biləcək təsərrüfat subyektləri istənilən vergi növündən azad olmuşlar. Bu da imkan verir ki, turizmlə məşğul olmaq istəyən təsərrüfat subyektləri həmin bölgələrdə öz fəaliyyətlərini təşkil etsinlər. Təbii ki, Qarabağ bölgəsinin, Şərqi Zəngəzurun keçmişdən bəri gələn bir turizm deməli ad sanı vardır. Çünki həmin bölgələrdə biz bilirik ki, ərazi turizmin inkişaf etdirilməsi üçün çox münasibdir və bununla bağlı təbii ki, hökumətimizin də milli iqtisadiyyatın inkişaf strategiyasında turizmlə bağlı yerlər öz əksini tapmışdır. Eyni zamanda ayrı-ayrılıqda vurğulayaq. Şuşa mədəniyyət paytaxtımız bu yaxınlarda Xarı Bülbül festivalı keçirildi və kifayət qədər xeyli sayda qonağımız da var idi. Bu dəfə təbii ki, bir başqa cür fərqli oldu. Eyni zamanda köçdə həyata keçirilmişdi mədəniyyət paytaxtımız Şuşaya. Şuşanın turizm potensialını dünyaya təqdim etmək üçün nələr etməliyik və Şuşa hansı sahələrdə daha çox üstünlük verə bilər? Sizin də qeyd etdiyiniz kimi, həqiqətən Şuşa Azərbaycanın musiqi beşiyidir. Eyni zamanda Şuşada bir çox Azərbaycanın mədəniyyət xadimlərinin yaşadığı, boya başa çatdığı bir ərazi olmuşdur. Və bundan başqa Şuşada bu yaxın günlərdə keçiriləcək Xarı Bülbül festivalı və bundan öncə də keçirilmiş olan tədbirlər Şuşanın eyni zamanda İslam dünyasının bir mədəniyyət ocağı kimi tanınmasına gətirib çıxartmışdır. Və eyni zamanda da biraz öncə də qeyd etdiyim kimi bölgənin turizm üçün cəlb ediciliyi və onun təbiətindəki zənginliyi bizə imkan verir deyək ki, Şuşada da həmsinin turizm obyektləri tikməklə və bu uğurla bu turizmdən əldə ediləcək ölkə üçün gəlirləri artırmaq olar və inkişaf etdirmək olar və bununla bağlı Şuşada işğaldan azad olunduqdan sonra qısa bir müddət ərzində hökumətimiz tərəfindən Şuşada bir neçə meymanxananın tikintisi buna əyanı sübut ola bilər ki, Şuşada da turizm istiqamətində çox böyük işlər görülür. Qarşıya qoyulan hədəf turizmlə gələn gəlirlərin 3 milyard dollara qədər çatdırılmasıdır və 3 milyard turistin qəbul edilməsidir və bu istiqamətdə təbii ki, işğaldan azad olunmuş torpaqlar da bu yöndə öz rolunu oynayacaqdır. Səmim bəy, təbii ki, biz hər zaman danışanda vurğuluyuruq Qarabağın iqtisadi potensialı, turizm potensialı, hətta təbii ki, dünyada belə bir nümunə var. Black turizm adlandırılır, qara turizm və təəssüflər olsun ki, işğaldan azad olunan ərazilərə səyahətçilər də səfər edirlər, diplomatik korpus nümayəndələri səfər edirlər və dünyada belə bir təcrübə var. Dağıdılmış, viran qalmış yerlərə də maraqlar var. Bu istiqamətdə biz fəaliyyət göstərə bilərikmi? Çünki bilirsiniz ki, Prezident İlham Əliyevin tapşırığına əsasən həmin ərazilərdə o dağıdılmış bəzi muzeylər saxlanılır ki, baxın, ermənilər 30 illik işğal dövründə bizim ərazilərimizi bax bu vəziyyətə gətirilmişdi ki, orada balaca da və yaxud da böyük də ərazisindən fərqli belə deyək, asılı olmayaraq həmin o istiqamətdə də fəaliyyətimiz var. Bununla bağlı dünya təcrübəsi nə deyir və biz Qarabağımızı necə istifadə edə bilərik? Tamamilə doğrudur. Yəni 30 il ərzində ermənilər həmin ərazidə çox böyük vəhşiliklər törədiblər, dağıntılar törədiblər və heç təsadüfi deyil ki, Azərbaycanın Qarabağ bölgəsində əsas iqtisadi şəhərlərindən biri olan Ağdamı Qafqazın Xirasiması adlandırırlar. Yəni və hətta bəzi beynəlxalq təşkilatlar ikili standartlar tətbiq edərək bizi güya ki ermənilərin belə deyək ki hansı abidələrinin dağıdılmasını ittiham edirlər, amma əsl həqiqət tamam bunun əksini göstərir. Biz bunu 30 il müddətində ermənilərdən
işğalçılardan bunu görmüşük və hələ indinin özünə qədər o ərazilər tamamilə minalardan təmizlənməmişdir və onlar bunun xəritəsini təqdim etmirlər. Bu baxımdan sizin də qeyd etdiyiniz kimi biz ora səyahətçilərin səyahətini təşkil etməklə, turistlərin səyahətini təşkil etməklə eyni zamanda 30 il ərzində işğalçıların törətdikləri dırnaqarası fəaliyyətin nəticələrini də göstərə bilərik. Orada təbii ki, təkcə Azərbaycan mədəniyyətinə qarşı deyil, həm də həmin o mədəniyyət abidələri bəşəriyyətin inciləridir, mədəniyyət inciləridir. O da insanlığa qarşı törədilmiş bir cinayətdir. Bu baxımdan tamamilə razıyam ki, yəni bizi bunda ittiham edən bəzi beynəlxalq təşkilatlar əslində bunu görməklə əsl var-varın kim olduğunun şahidi olacaqlar. Eyni zamanda bu bizim ədalətli səsimizin də dünyaya çatdırılmasıdır və bu mövzuya elə Prezident İlham Əliyev də toxunmuşdu. Nomadmenia qrupunun ki, dünyada səyahətçilər qrupudur və kifayət qədər xeyli sayda onun üzvü var. Onlar da səfər etmişdi. Digər bir sıra səyahətçilərin qrupu da Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfər etmişdilər və orada da o görüntüləri elə özləri çəkib göstərmişdilər dünya ictimaiyyətinə və öz izləyicilərinə. Onlar çünki əksəriyyəti blogerdə təqdim etmişdilər. Mən Tuğ məsələsinə toxunmaq istəyirəm. Niyə Tuğ? Çünki həqiqətən də təbii ki, bizim Qarabağımız hər bir bölgəsi, hər bir şəhəri, rayonu bizim üçün əzizdir və məhsuldardır həm iqtisadiyyat üçün, həm turizm üçün, həm ümumiyyətlə sosial məqsədlə və həm vətənlərimizin qayıdıb yaşaması üçün. Lakin Tuğ bir başqa cür gözəldir. Ən azından, bilmirəm, bəlkə də bu mənim subyektiv fikrimdir, amma düşünürəm ki, siz də məndən razılaşarsınız ki, orada kifayət qədər tarixi mədəni abidələr var və xatırlayırsınız, Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyeva da səfər edən zaman orada bir faktı dünyaya təqdim etdilər. Alban kilsəsinə daxil olan zaman onlar aşağıdan köhnə daşların olduğunu və üzərindən artıq yeni ağ daşlarla tikilmiş və erməniləşdirilmiş kilsəni biz dünyaya təqdim etdik və orada da çəkilişlər oldu. Mütəmadi biz həm yerli media nümayəndələri, həm xarici media nümayəndələri də bunu işıqlandırdı, dünya ictimaiyyətinə çatdırdı. Tuğ bizim turizm potensialımızda, turizmimizin də ümumiyyətlə necə bir rol oynaya bilər? Orada nələr var? Biz nələri dünyaya təqdim edə bilərik? Doğru buyurursunuz. Həqiqətən orada Tuğ kəndi çox böyük bir mədəniyyət irsinin daşıyıcısıdır. Çünki biz bilirik ki, Azərbaycan ərazisində qədim dövlətlər olub. Bunlardan da bir Qafqaz Albaniyası olmuşdur. Bugün xristiyan dünyasının belə deyək ki, bu bəzi hallarda dini təşəbbüskarlıq etdiyinin fonunda biz göstərə bilərik ki, biz Qafqaz Albaniyası ilk xristiyanlığı qəbul etmiş dövlətlərdən biri olmuşdur. Təəssüflər olsun ki, ermənilər sonrakı illərdə həmin o tarixi abidələri üzərində müəyyən düzəlişlər edərək onları erməniləşdirmişlər. Yəni, amma əsl həqiqətdə isə rusların Qafqaza gəlişinə qədər həmin kilisələr Alban kilisələri idi və bugünün özündə də təkcə Tuğda deyil, Qubadlı ərazisində, Laçın ərazisində, hətta deyərdim ki, Qarabağın digər bölgələrində də Xocavənd ərazisində, Şəkidə olduğu kimi, digər bölgələrdə olduğu kimi Alban məbədlərinə biz rast gəlirik və bunlar həqiqətən biraz öncə də qeyd etdiyim kimi bunlar çox böyük keçmişə dayandığına görə bu təkcə Azərbaycan mədəniyyət inciləri deyil, bunlar bəşəri bir neymətlərdir və bunlara qarşı törədilmiş hər hansı bir vəhşili, dağıntı bu təbii ki insanlığa qarşı törədilmiş bir dağıntıdır. Tuğun da çox əsrarəngiz təbiəti vardır, sizlə tamamilə razıyam, mən də bunun şahidi olmuşam. Həqiqətən Tuğ kəndində turizmin çox böyük potensialı vardır, tarixi turizmin də çox böyük potensialı vardır və orada çox böyük işlər görülüb və biz təbii ki, biz belə deyək ki, yaxın gələcəkdə orada çox böyük turizm axınının gerçəkləşəcəyinin şahidi olacaq. Eyni zamanda mən Türk dili dövlətlərin Qarabağda işğaldan azad olunan ərazilərimizdəki birgə fəaliyyətinə toxunmaq istəyirəm. Təbii ki, bir sıra ölkələr həmin ərazilərə investisiya yatırırlar və
belə deyək, dost, qardaş yardımını da uzadırlar, məktəblər, təhsil ocaqları inşa edirlər. Amma Türkiyə mövzusuna toxunmaq istəyirəm. Bilirsiniz ki, Zəngilanda Agroparkın fəaliyyət göstərməsi və Azərbaycanla birlikdə qardaş ölkənin həm töhfəsi, həm də həmin ərazilərin iqtisadi potensialı nədən ibarətdir? Gələcəkdə bizim o alacağımız feedback nədən ibarətdir? Həmin Türkiyə ilə birlikdə inşa olunan ərazilərdən. Bilirsiniz ki, işğaldan azad olunmuş torpaqlar hər hansı bir kiçik bir ölkənin ərazisi böyüklükdədir. Yəni orada biraz öncə də sizin də qeyd etdiyiniz kimi orada tamamilə dağıdılmış bir ərazi bizə miras qaldı. Yəni orada həm təkcə genosiddən yox, eyni zamanda urbasaytdan danışmaq olar, şəhərlər dağıdılıb. Cənab prezident də səfərləri zamanı qeyd edirdi ki, Füzulidə bayrağı taxmaq üçün bir yer tapılmırdı, bir tikili tapılmırdı. Yəni, həqiqətən bu bir vəhşi barbar sanki bir tayfa gəlib keçmişdir buradan. Həmən azad olunduqdan sonra qardaş ölkənin bizə göstərdiyi bu istiqamətdə dəstək, onun texnoloji nailiyyətlərinin Azərbaycanla bu istiqamətdə bölüşdürülməsi, yolların, körpülərin, tunellərin çəkilməsində biz bilirik ki, türk şirkətləri dünyada böyük şan şöhrət qazanmışdır. Onlar bu işi çox yaxşı bacarırlar. Və təbii ki, türk şirkətləri bu tenderlərdə qalib gəldi və onların işğaldan azad olunmuş torpaqlarda tikdikləri tunellər, körpülər Azərbaycan mühəndisləri ilə birlikdə, eyni zamanda Şərqi Zəngəzurda yaradılan azad iqtisadi zonada, həmin o parklarda təbii ki, bu bizim iqtisadiyyatımıza əlavə dəyər qatacaqdır və iqtisadiyyatımızı artıracaqdır. Bölgənin eyni zamanda bir alternativ enerji potensialı vardır ki, bu alternativ enerji də region ölkələrinin iqtisadiyyatı üçün də çox bir faydalıdır və elektrik enerjisinin istehsalı, elektrik enerjisinin Avropaya ötürülməsində həmin zonanın Şərqi Zəngəzurun, eyni zamanda Zəngəzur dəhlizinin gələcəkdə açılması şəraitində həm biz öz Naxçıvan Muxtar Respublikası ilə quru sərhəd yolu əldə edəcəyik. Eyni zamanda Naxçıvan üzərindən Avropaya öz ixracatımızı həyata keçirə biləcəyik. Son Belarus prezidenti Aleksandr Lukaşenkonun səfərinə toxunmaq istəyirəm. Çünki Belarus dünyada şəhər salma bir mədəniyyəti kimi formalaşdırdığı bir mədəniyyət var ki, həmin şəhər salma mədəniyyətini Qarabağda da belə deyə istifadə edəcəklərini vurğuladılar. Belarusla Azərbaycan arasındakı bax bu münasibətlərin Qarabağda necə bir töhfəsini biz görəcəyik? Belarusiya, bilirsiniz ki, keçmiş SSR Respublikası kimi müstəqilliyi əldə etdikdən sonra Sovetlər dövründən qalmış iqtisadi potensialını qoruyub saxlaya bildi. Yəni, bu Belarusun çox böyük üstünlüyüdür. Belarusun işğaldan azad olunmuş torpaqlarda kənd təsərrüfatının inkişafında çox böyük faydası və qatqıları olacaqdır və bizim çox böyük gözləntilərimiz var. Belarus prezidenti də burada olarkən, cənab prezident mətbuat konfransında qeyd etdi ki, kənd təsərrüfatı maşın qayırması, kənd təsərrüfatı subyektlərinin tikilməsində və dəstəklənməsində biz müstəsna rol oynaya bilərik. Samir bəy, çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun ki, bizim Qarabağımızın iqtisadi, ümumiyyətlə turizm potensialından izləyicilərimizə ətraflı məlumat verdiniz. Qeyd edim ki, studiyamızın qonağı iqtisadçı Samir Eydərov idi və biz onunla birlikdə Qarabağımızdan danışdıq. Qarabağımızın iqtisadi, eyni zamanda turizm potensialının əsas istiqamətlərinə, belə deyək, o nüanslara toxunduq. Davam edirik və son məlumatları diqqətinizə çatdırmaq istəyirəm. Məlumat verdiyimiz kimi İranın prezidenti İbrahim Rəisi və onun nümayəndə heyətinin olduğu helikopter dünən qəzaya uğradı və gecədən etibarən axtarış prosesi davam edirdi. Lakin səhər saatlarında artıq rəsmi məlumatlar da gəlir ki, İbrahim Rəisi və onun nümayəndə heyəti həlak olub. Helikopterin qəzaya düşdüyü yerdən son görüntülər də yayımlanıb artıq. İranın Mehr agentliyi bu barədə fotolar dərc edib. İran prezidenti İbrahim Rəisinin də içərisində olduğu helikopter ötən gün qəzaya düşmüşdü və Mehr agentliyinin
İran lideri və helikopterdə olan Xarici İşlər Naziri Hüseyin Əmir Əbdullahyan Təbrizin İmam Cüməsi Ayətullah Əli Haşim Şərqi Azərbaycan vilayətinin valisi Malik Rahmatinin qəza nəticəsində həlak olduqlarını yazır və hazırda qəza yerində həlak olanlara şəxsiyyətin müəyyənləşdirilməsi istiqamətində işlər aparılır. Mehr agentliyinə istinadən bu məlumatları diqqətinizə çatdırırıq və daha bir məlumat isə ondan ibarətdir ki, Akınçının helikopteri axtardığı görüntüləri canlı yayımlayıb. Bilirsiniz ki, ötən gün yeri gəlmişkən elə Prezident İlham Əliyev də Fövqəladə Hallar Nazirliyinin 2 helikopterini və 40 nəfərdən ibarət heyətinin dərhal hadisə yerinə cəlb olunmasını hazır olduğunu bildirmişdi və köməyini təklif etmişdi. Və bir sıra ölkələr də məhz İrana axtarışda kömək etmək məqsədi ilə öz canlı qüvvəsini və texnikasını göndərməyə hazır olduğunu bildirmişdi. Türkiyə isə Akınçının göndərilməsi istiqamətində və ümumiyyətlə Akınçının proseslərdə iştirakı ilə bağlı gecədən etibarən xəbərlər yayımlamağa başladı və axtarış xilas etmə işlərində dəstək məqsədi ilə Türkiyədən İrana göndərilən Bayraktar Akınçı TİHA pilotsuz döyüş aparatı helikopterin qəza inişi etdiyi ehtimal olunan bölgə üzərində uçuşlar etmişdi və həmin uçuşları 6 saat canlı təqdim etmişdi sosial şəbəkələrdə və yerli media nümayəndələrində. Mehr agentliyinin İran lideri İbrahim Rəisi və helikopterdə olan digər nümayəndələrinin də qəza nəticəsində həlak olduğunu yazmasını bir daha vurğulayaq. Və hadisə ilə bağlı bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm. Artıq İran hökuməti ölkə prezidenti İbrahim Rəisinin helikopter qəzasında həlak olması ilə bağlı fövqəladə iclasını keçirir. Mehr agentliyi bu haqda məlumat yayıb və sözü gedən görüntüdə isə İbrahim rəisinin adətən iclas zamanı arxasında əyləşdiyi masa və İran liderinin fotosu yer alıb həmin o Mehr agentliyinin yayımladığı belə deyək, görüntülərdə və yerli media nümayəndələri, kütləvi informasiya vasitələri İranda artıq loqolarını da matəm üçün qara rəngə dəyişiblər. Bu məlumatı da diqqətinizə çatdıraq. Təbii ki, informasiyalar yeniləndikcə daha ətraflı məlumatlar verməyə çalışacağam. Amma bir məlumat da diqqətinizə çatdırmaq istəyirəm ki, məhz İmam Rıza türbəsində rəisinin öldüyü xalqa açıqlanıb. Bu barədə də artıq məlumatlar dərc olunub belə deyək və xalqla həmin informasiyalarda paylaşılır. Və bunun da İmam Rıza türbəsinin məhz o prezident, İranın prezidenti İbrahim rəisinin və digər nümayəndə heyətlərinin yaşadıqlarına dair heç bir əlamətin olmadığını və axtarış zamanı tapılan o qalıqlarda yanğın və ümumiyyətlə həmin ərazilərdə canlı heç kimin tapılmadığı rəsmi olaraq açıqlanıb. Elə birinci vitse prezident də, İranın birinci vitse prezident də bu barədə məlumat verib. Bəli, digər xəbərlərə keçmək istəyirəm. Şuşaya köç başlayıb və köçə təkcə Azərbaycanda yaşayan soydaşlarımız deyil, dünyada yaşayan həmyerlilərimiz üçün də sevincə səbəb olub. Həmin görüntüləri izləyək. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. 8 noyabr 2020-ci il. Məhz bu gündən, Ali Baş Komandanın məhz bu çıxışından sonra Şuşa bizim arzularımızdan, xəyallarımızdan ali gerçəkliyimizə çevrildi. Qarabağ Azərbaycandır. Sevincdən ürəyimizin titrədiyi, ruhumuzun oyandığı Şuşanın azad olunması xəbəri kimi Şuşalıların yurduna köçməsi də bir o qədər fərəhləndirir. Azad Şuşanın hər anı, hər dəqiqəsi ürəyi Azərbaycanla döyünən, indi vətəndaşı olmasalar da vətənin daşı, torpağı üçün canını əsirgəməyənlərin qürur yeri, baş ucalığıdır. Xaricdəki soydaşlarımız Şuşaya böyük qayıdışı Azərbaycanın şanlı tarixinin yeni səhifəsinə keçid kimi dəyərləndirirlər. Amerika Birləşmiş Ştatlarında yaşayan İbrahimovlar ailəsi uzaq qitədən Qarabağın təmtərağına belə sevinir.
bugün bu artıq gerçəkdir. Biz Şuşaya qayıdırıq, biz Ağdama qayıdırıq, Füzuliyə, Cəbrayıla qayıdırıq. İnandırım ki, Azərbaycana gedəndə ilk növbədə Ağdama və Şuşaya gedəcəm. Çox sevinirəm ki, artıq öz baba torpağıma ayaq basa biləcəm və fəxr edirəm ki, bugün biz sadəcə şəhəri qaytarmamışıq. Biz ora məskunlaşmağa gedirik. Viranə qalmış bir şəhəri, bir abad, gözəl bir cənnətə çeviririk. Dünyanın şərqindən də Şuşanı təbrik edənlər var. Çində yaşayan həmvətənlərimiz Qarabağın gözü olan bu şəhərin yeni dövranına ürəkdən sevinirlər. Xalqımız son iki əsrin ən möhtəşəm sevincini, qürurunu yaşayır. Mən çox məmnunam ki, işğaldan azad edilmiş ərazilərin başdan başa bərpasının və yenidən qurulmasının şahidiyəm. Yuvasından didərgin salınmış insanların 30 ildən sonraki qayıdışından yaranan sevincini həyəcansız izləmək olmur. Şuşadan 1000 kilometrlərlə uzaqdan, dost Çindən qürurla deyirəm, Qarabağ Azərbaycandır, Şuşa isə Qarabağın tacıdır. Öz doğma yurdlarına qayıdan qaçqın və köçkünlərimizə isə bir arzum var. Bütün arzularınız Çin olsun. Şuşanın hər yəndə vardı sorağı. Xan Şuşinskinin ecazkar səsindən və nəğməsindən şövq alan Şuşa çal-çağırlı günlərinə qovuşub. Başı dumanlı dağlar indi həsrət yağışlarına yox, sevinç gözyaşlarına şahidlik edir. Şuşa sevinir. Şuşa öz doğmalarını qarşılayır. Özü də əbədilik. Bu köç kərvanı neçə milyon ürəklərin sevinç ritmi ilə döyünməsinə, ölkə hüdudlarından kənarda yaşayan azərbaycanlıların qələbə ruhu ilə bir daha məğrurlanmasına yol açır. Rusiya və Ukraynadakı soydaşlarımız Azərbaycanın Məkkəsi saydıqları Şuşanın doğmalarına qovuşmasını qürurla qeyd edirlər. Yadımızdadır mənim 8 may, 9 may. Həmişə bu mənfur bizim düşmənlər. Elə bir bayram edirdilər, mən hər dəfə ona baxanda göz yaşsız baxa bilmirdim. Deyirdim ki, görən ilahi, nə vaxt biz o Şuşaya qayıdacaq? Və birinci gündə bu iki gün bundan qalqa bizim əsl Şuşalarımız, əsl bizim nətərin deyirlər, mədəniyyət mərkəzi olan Şuşa şəhərinə biz qayıdanda o qədər sevinçlər oldu ki, mən onların sevinçlərindən elə bir ki, xəyallarla onlarla getdim, gəldim. Və bu günləri deyirdim ki, hər günüm mənim üçün elə bir ki, baxıram ki, yəni nə vaxtı mən özüm gedəcəm ora inşallah. Bu dövrdə yaşamaq özü böyük şərəfdir. Ona görə ki, Azərbaycanda gedən proseslər, Azərbaycandan qıraqda yaşayan azərbaycanlılar daha çox izləyirlər, daha əsaslılar. Ona görə ki, biz həmişə vətən həsrəti ilə ürəyimiz döyünür. Azərbaycan bu qələbələri demək olar ki, bütün dünyada yaşayan azərbaycanlıların hamısının qürurun qaytardılar. Qələbəni bizə yaşadan şəhidlərimizin hamısına rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin, Allah prezidentimizi qorusun. Doğrudan da bütün dünya sübut elədi ki, Azərbaycan xalqı böyük xalqdır. Mən Şuşaya daxil olanda, biz ora daxil olanda, inanırsınız elə bir ki, Azərbaycanın Məkkəsinə daxil olurduq. Yəni, belə bir hisslər keçirirdik və hər bir küçədə, hər bir binadan, hər bir evdən elə bir ki, bir sevinç hissi ki, evlər elə bir sevinirdi, torpaq sevinirdi. Biz onu hiss elirdik və orada şəhid olan şəhidlərimizin, yəni cənnətdə olan ruhlarının sevincini də hətta onu öz üzərimizdə elə bir ki, hiss elirdik. Böyük bir tarixdir. Yəni ki, biz 100 illər boyu bizim yəni övladlarımız, övladlarımızın övladlarımızı bu tarixi yəni ki, həmişə yadımıza qürur hissi ilə keçiririk. Çox böyük bizim üçün böyük bir şərəfdir. Şuşaya qayıdış. Xaricdə yaşayan həmvətənlərimiz 2 il əvvəl Şuşaya, dünya azərbaycanlılarının 5-ci qurultayına toplanmışdı. Bu tədbirə qatılan, dünyanın müxtəlif ölkələrində vətəni təmsil edən hər bir azərbaycanlı bir amal uğrunda mübarizənin, bir yumruq altında birləşmənin nəticəsinin qalibiyyət olduğunu, zəfərlərimizin ardı üçünsə bu mübarizənin də davamlı aparılmasının vacibliyini bir daha anlamışdılar. Xaricdə yaşayan azərbaycanlılar böyük qüvvədir. Və onların fəaliyyəti ölkəmiz üçün çox önəmlidir. Və onların fəallığı və Azərbaycan xəyatlarının çatdırılması, Azərbaycan maraqlarının müdafiə edilməsi əlbəttə ki, bizim dövlətimizi daha da gücləndirir. Sizin yaşadığınız ölkələrdə erməni diaspor təşkilatları var. Sizin üçün çox ağır idi bu dövr. Ancaq bugün
vəziyyət tam başqadır. Bugün alnımız açıqdır, bugün üzümüz gülür, bugün başımız dikdir və həmişə belə olacaq. Bir vaxtlar yuxularında belə Şuşaya qayıtmağa inanmayan Şuşalılar artıq reallıqda bu həyəcanı yaşayırlar. Şuşadakı yeni həyatının, evinin planlarını quran Naimə ana isə 28 il həsrət çəksə də, Şuşa ilə bağlı ümidlərini bir an belə itirmədiyini deyir. Şuşaya ilk dəfə dizin-dizin gedən, torpağına, daşına sarılan bu Şuşalı Ağbirçək indi doğma şəhərində öz evinə köçəcək. Orada öz doğmalarını, nəvələrini, qonaqlarını qarşılayacaq və bu, 32 ildir gördüyü şirin yuxu deyil, gerçəklikdir. Yorğan, döşək, hər bir şey hazırdır, düzəltmişəm. Mən Şuşaya, belə bilirsiniz nədir, sürünə-sürünə, yalvara-yalvara, belə o prezidentimizin qarşısında baş əyə-əyə gedirəm. Mən günümü sayıram Şuşa üçün. Musiqi beşiyimiz, Şuşamız artıq ana laylası ilə rahatlıqla yuxuluyor. İndi bu beşikdə Şuşada dünyaya göz açacaq muğam avazlı körpələr böyüyəcək. Şuşanın suyundan qidalanan, havasından ilhamlanan yeni üzeyirlər, vaqiflər, xan, Seyid Şuşinskilər, bülbüllər, natavanlar yetişəcək. Şuşa dünyaya səs salacaq. İslam dünyasının mədəniyyət paytaxtı. Şəhadətə yüksələn oğulların azad ruhlarının dolaşdığı bu müqəddəs şəhər xarici qonaqları da öz sehrinə salacaq. Davam edirik. Məlumat verdiyimiz kimi artıq İranın prezidenti İbrahim Rəisi və nümayəndə heyətinin olduğu helikopterdə heç kimin sağ tapılmadığı haqqında məlumatlar dərc olunub və rəsmi də təsdiqlənib ki, onlar həyatlarını itiriblər. Prezident İlham Əliyev İran İslam Respublikasının ali rəhbəri Ayətullah Seyid Əli Xamneyiyə başsağlığı verib və başsağlığında deyilir. Möhtərəm Ayətullah Xamneyi həzrətləri, dost və qardaş İran İslam Respublikasına və xalqına üz vermiş ağır itki. İran İslam Respublikasının prezidenti Seyid İbrahim Rəisinin, Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın və digər müşayiət edən şəxslərin helikopter qəzasında faciəli sürətdə həlak olması xəbəri bizi olduqca sarsıtdı. Prezident Seyid İbrahim Rəisinin simasında İran xalqı bütün həyatını, ölkəsini və fədakarlıqla və sədaqətlə xidmət etmiş görkəmli dövlət xadimini itirdi. Onun əziz xatirəsi qəlbimizdə daim yaşayacaq. Bu hüzünlü gündə uca Allahdan dost və qardaş İran xalqına səbr və dözüm diləyirəm. Kədərinə şərik olduğumuzu bildirir. Sizə, həlak olanların ailələrinə və yaxınlarına, bütün xalqınıza şəxsən öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verirəm. Allah rəhmət eləsin və məlumat verdiyimiz kimi bu prezident İlham Əliyevin İranın ali liderinə verdiyi başsağlığı idi ki, həmin o başsağlığını diqqətinizə çatdırdım. Və digər bir məlumat isə nədən ibarətdir? İranda helikopter qəzası nəticəsində həlak olanların meyitləri Təbrizə göndərilib və TASA istinadən xəbər veririk. Bu barədə Qızıl Aypara məlumat yayıb. İran prezidenti İbrahim Rəisinin olduğu helikopter qəzaya uğraması nəticəsində həlak olanların meyitləri Təbrizə göndərilməsi ilə bağlı məlumatlar artıq belə deyək, dərc olunur, yayımlanır, axtarış əməliyyatlarının başa çatdığı bildirilir. Və həmin görüntülər də, axtarışdan görüntülər də bizdə monitorlarda təqdim olunur. Məlumat verək ki, ötən gündən etibarən, gecə saatlarından etibarən axtarış prosesi davam etdirilirdi. Bəzi məlumatlar yayımlanırdı və daha sonra isə həmin məlumatlar səhv olduğu, dəqiq məlumatların olmadığı bildirilirdi. Amma bugün səhər saatlarından etibarən artıq məlumatlar tam öz təsdiqini tapıb və artıq belə deyək,
Prezidentin, İran prezidentinin və nümayəndə heyətinin həlak olması ilə bağlı rəsmi məlumatları vitse prezident də təsdiqləyib. Və bir məlumat da diqqətinizə çatdırım ki, İran müvəqqəti prezidentini də artıq təyin etdi. İranın birinci vitse prezidenti Məhəmməd Mönbər seçkilərə qədər ölkənin müvəqqəti prezidenti vəzifəsini icra edəcək və bu barədə İrib telekanalı məlumat yayıb. Məlumatda qeyd edilir ki, Respublikanın yeni rəhbəri 50 gündən gec olmayaraq seçilməlidir və qeyd edək ki, İran Respublikasının məhz prezidenti İbrahim Rəisi, Xarici İşlər Naziri Abdullahyan və digər nümayəndə heyətinin üzvləri helikopter qəzasında həlak oldular. Və hökumətin işi fasiləsiz davam edəcək deyilir. Məlumat var. Bu barədə də İran Nazirlər Kabineti öz Telegram kanalında yazıb və məlumata əsasən İran Prezidenti İbrahim Rəisinin vəfatı hökumətin işində fasiləyə səbəb olmayacağı vurgulanır və hökumətin işi hər hansı fasilə olmadan davam etdiriləcəyi deyilir. Və bu, məhz İran kütləvi informasiya vasitələrinin yayımladığı son məlumatlar idi ki, mən sizin diqqətinizə çatdırdım. Təbii ki, informasiyalar yeniləndikcə biz daha ətraflı məlumatlar verməyə çalışacağıq və bir xəbərə keçmək istəyirəm. Bu xəbər nədən ibarətdir? Polis əməkdaşları 5 il əvvəl törədilmiş cinayət hadisələrinin üstünü açıblar. Gəncədə 2019-cu ildə 2 evdə 10 min manatlıq oğurluq edən şəxslər bu günlərdə saxlanılıb. Baxaq. Gəncə şəhər baş polis idarəsinin 2-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində şəhər sakininə məxsus mənzilə qeyri-qanuni yolla daxil olaraq oğurluq etməkdə şübhəli bilinən şəxslər saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, şəhər sakinləri Sədrəddin Musayev və Eltəkin Hüseynov 2019-cu ilin dekabr ayında qonşuluqdakı mənzildən 6800 manat nağd pul və ümumi dəyəri 4000 manat olan qızıl zinət əşyalarını oğurlayıblar. Şübhəli şəxslər saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiqat idarəsində araşdırmalar davam etdirilir. Axtarış edəndə evdə. Mən pəncərənin yanında durdum, pəncərə türlə saxladım ki, çöldən tərəli görsünməsin. Bundan başqa Gəncə şəhər baş polis idarəsinin əməkdaşları tərəfindən narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı növbəti əməliyyatlar keçirilib. Nəticədə narkotik vasitələrin qanunsuz dövriyyəsini təşkil edən 45 nəfər saxlanılıb. Onların hər birindən müxtəlif növ narkotik vasitə və psixotrop maddələr aşkarlanıb. Qısa fasiləmiz var. Birazdan yenidən studiyadayıq. Ötən həftə Cəbrayıl və Zəngilana səfər edən Azərbaycan prezidenti bir sıra infrastruktur layihələrinin təməlini qoydu. Hansı ki, bu layihələr hər iki bölgənin logistik, turistik inkişafına mühüm rol oynayacaq. Digər tərəfdən Azərbaycanda səfərdə olan Belarus prezidenti Aleksandr Lukaşenko Qarabağda kənd təsərrüfatının inkişafına, bölgənin bərpasına dəstək verəcəklərini açıqladı. Belarus Qarabağda yaşayış məntəqəsi salmağı planlaşdırır. Bu barədə Belarusun İnşaat naziri Ruslan Parxaymoviç məlumat verib ki, yaşayış məntəqəsi 420 ailə üçün nəzərdə tutulub. Elə bu haqda danışacağıq. Studiyamızın qonağı var, millət vəkili Ceyhun Məmmədovdur. Qonağımız. Salam Ceyhun Məmmədov, hoş gəlmişsiniz. Ceyhun Məmmədov, bir sıra ölkələrin liderləri Azərbaycana səfər edən zaman, eyni zamanda da işğaldan azad olunan ərazilərimizə gedirlər. Bunlar bizim dost ölkələrimiz, qardaş ölkələrimiz və indi isə son səfərə diqqət çəkək. Belarus prezidenti Aleksandr Lukaşenko Azərbaycana gəldi. Səfər çərçivəsində bir sıra vacib bəyanatlar verildi, mesajlar verildi, amma eyni zamanda da işğaldan azad olunan ərazilərimizə də səfər oldu. Nəzərə alsaq ki, Belarus KTMT-nin üzvüdür və eyni zamanda hər zaman Azərbaycanın prinsipial ədalətli mövqeyinin yanında durub. Bu dostluq, qardaşlıq gələcək üçün hər iki ölkə prezidentləri və siyasi arenasında həm də xalqlar üçün nəyi vəd edir? Bəli, sizin də qeyd etdiyiniz kimi bugün biz görürük ki, Azərbaycana səfər edən ayrı-ayrı ölkələrin liderləri Qarabağa səfərlər edirlər və Belarus-Azərbaycan əlaqələrinə gəldikdə isə bu əlaqələr uzun müddətdir, sürətlə inkişaf edir və baxmayaraq ki,
Belarus Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının üzvüdür. Hər zaman Belarus prezidenti Azərbaycanın mövqeyini dəstəkləyib, hətta dəfələrlə Ermənistan rəhbərliyinə Azərbaycanla münasibətlərin normallaşdırılmasının vacibliyi barədə fikirlərini bildiribdir. Əslində, burada biz o məsələni də nəzərə almalıyıq ki, burada hər iki ölkə liderinin rolu böyükdür. Xüsusilə də cənab prezidentin həyata keçirdiyi uğurlu xarici siyasət nəticəsində biz bugün keçmiş Sovet Respublikaları, eləcə də digər ölkələrlə əlaqələrimizi daha da gücləndiririk. Yəni, bu səfərin həm də əhəmiyyəti ondadır ki, bir müddət bundan əvvəldə qeyd olunduğu kimi, bugün proseslər göstərir ki, dövlətlər regional əməkdaşlığa daha çox önəm verməlidirlər və bölgə dövlətləri ilə əlaqələrini daha da gücləndirməlidirlər. Çünki bugün dünyada gedən proseslər onu göstərir ki, bütün bunların fonunda regional əməkdaşlıq çox önəmlidir və o mənada Azərbaycana səfər bizim Belarusla əlaqələrimiz bütün sahələrdə sürətlə inkişaf edirdi. Yəni, bütün kənd təsərrüfatı, gömrük və hətta hərbi sənayedə də bizim əvvəldə münasibətlərimiz vardı. Və bu səfər Azərbaycana həm siyasi dəstək idi, eyni zamanda bugün Belarusun Qarabağda tikinti, quruculuq işlərində iştirakı da çox önəmlidir. Əslində, bir müddət bundan əvvəl cənab prezident bu məsələyə toxunmuşdu ki, Azərbaycana dost olan ölkələr, yəni Azərbaycanın mövqeyini, hər zaman haqlı mövqeyini dəstəkləyən dövlətlər bu prosesdə də fəal şəkildə iştirak edəcəklər və hesab edirəm ki, bu səfər, yəni biz açıq aydın gördük ki, Belarus prezidenti heyran oldu Qarabağda görülən işlərdən və mən düşünürəm ki, yeni bir səhifə açıldı. Növbəti aylarda, illərdə bizim əlaqələrimiz daha sürətli bir formada inkişaf edəcək. Cəmin, Belarus dünyada kənd təsərrüfatı sahəsindəki işləri ilə tanınan bir ölkədir və hər zamanda bu sahənin inkişafında, eyni zamanda təcrübənin bölüşməsində rol oynayan bir ölkə sırasındadır. Və nəzərə alsaq ki, artıq bizim əməkdaşlığımız da genişlənir burada, həm kənd təsərrüfatı sahəsində, kiçik orta biznes sahəsində, turizm sahəsində biz Belarusun təcrübəsindən istifadə edəcək, eyni zamanda Belarus da bizim təcrübəmizdən istifadə edəcək. İşğaldan azad olunan ərazilərdə kənd təsərrüfatı sahəsindəki görüləcək işlər gələcək üçün, Qarabağın gələcəyi üçün, orada bizim həmvətənlərimizin qayıdıb rahat şəkildə yaşaması üçün, işlər iş yerləri ilə təmin olunması üçün və sosial ümumiyyətlə rifahlarının yaxşı olması üçün hansı istiqamətlər açacaq? Bəli, burada bir neçə vacib məqam var. Bəli, bugün Belarus kənd təsərrüfatı sahəsində çox uğurla addımlarını atır. Yəni, burada söhbət yalnız əkindən getmir. Eyni zamanda texnika, avadanlıq baxımından da bugün Belarus davamlı olaraq öz nailiyyətlərini artırır. Və kənd təsərrüfatı sahəsində eyni zamanda bu sahədə məhsulların istehsalında və onu xüsusi qeyd etməliyik ki, söhbət keyfiyyətli məhsulların istehsalından gedir və bu o deməkdir ki, mövcud ərazilərdən daha səmrəli istifadə bugün təcrübəsi Belarusda var. Yəni, bugün onlar həm bu sahədə yenilikləri tətbiq edirlər, eyni zamanda davamlı olaraq texnika üzərində də işləyirlər. Və o mənada əlbəttə ki, bugün bizim Qarabağda prioritet vəzifələrimizdən biri də kənd təsərrüfatının inkişafıdır. Yəni, biz nəzərə alsaq ki, orada bizim çoxlu ərazilərimiz var və bugün bu ərazilərdə əkin işləri həyata keçirilir və o mənada və razılaşdırılmış qaydada Belarus mütəxəssislərin bu prosesdə iştirakı nəzərdə tutulur. Yəni, söhbət həm məsləhətləşmələrin aparılmasından gedir. Hətta Belarus prezidenti özü təklif etdi ki, bizə şərait yaradın ki, biz bu işləri görək və o proseslərdə iştirak edək. Və o mənada Belarusun təcrübəsinin öyrənilməsi, yəni bu uğura onlar hansı formada nail oldular, ümumiyyətlə hansı nailiyyətlərdən, texnologiyalardan istifadə edərək bu uğuru təmin edə biliblər. Digər bir məsələ isə, bildiyiniz kimi orada da bəzi avadanlıqlar, yəni təklif olundu
və hətta hədiyə olundu və söhbət ondan gedir ki, bugün Belarus traktorları, yəni kənd təsərrüfatı sahəsində işlənilən avadanlıqlar məsələsi də gündəmdədir. Yəni bir müddətdə Azərbaycan bunu Gəncədə həyata keçirirdi və bugün bizim kənd təsərrüfatı işlərimizdə bu nailiyyətlərdən istifadə olunur və o mənada Belarus texnikasının avadanlığının bölgəmizə gəlməsi və kənd təsərrüfatı prosesinə cəlb edilməsi də düşünürəm ki, bu prosesə öz töhfəsini verəcək. O mənada ki, biz artıq bununla da görəcəyik ki, Azərbaycan digər təcrübələri də öyrənərək, əslində bizim də kifayət qədər zəngin təcrübəmiz var, amma digər təcrübələri də öyrənərək və onları işğaldan azad olunmuş ərazilərdə tətbiq edərək kənd təsərrüfatının inkişafını ən qısa zamanda təmin edəcək. Yəni, söhbət burada həm logistika mərkəzlərindən gedir, həm ərazilərin əkilməsindən gedir. Çünki əslində bura bir konseptual yanaşma, bir elmi yanaşmaya ehtiyac var və hesab edirəm o mənada hər iki tərəfinin mütəxəssislərinin iştirakı, fikir mübadiləsi aparılması bölgənin ən qısa zamanda inkişafına öz töhfəsini verəcək. Ceyhun müəllim, indi bizdə monitorlarda da yayımlandı həmin o kadrlar və diqqət çəkmək istəyirəm bu məqama ki, məhz Aleksandr Lukaşenko da işğaldan azad olunan ərazilərimizə hava yolu ilə gəldi. Bizim inşa etdiyimiz yeni hava limanına, Füzuli hava limanına eniş etdi və daha sonra oradakı yol boyu abadlıq quruculuq işləri də daxil olmaqla bir sıra obyektlərlə tanış oldu. Amma bu məqamda mən türk dilli dövlətlərə diqqət çəkmək istəyirəm, çünki bizim işğaldan azad olunan ərazilərimizə həm də o ölkələrin liderləri səfər etdi ki, elə eyni yolla, eyni belə deyək, marşrutla gəldilər və onlar da həmin o hava limanına eniş edərək bizim orada həyata keçirdiyimiz qısa zaman ərzində işləri gördülər. Türk dilli dövlətlərin, bizim işğaldan azad olunan ərazilərimizdəki şirkətlərin həmin o ərazilərdə abadlıq quruculuq işlərində Azərbaycanın yanında olması Türk dövlətlərinin birliyinin nümayişidir mi? Biz artıq təqdim edə bilirikmi ki, dünyaya Şuşa və digər işğaldan azad olunan ərazilərimiz kimin üçün ev idi, kimin üçün sadəcə olaraq əsarətdə işğalda saxladığı yerlər? Bəli, əslində burada bir önəmli məqamı biz düşünürəm qeyd etməliyik. Baxın, Qarabağa, Azərbaycana gələn hər bir ölkənin lideri görülən işlərə heyran qalır. Yəni, mən o səfəri diqqətlə əvvəldən axıra kimi izlədim. Yəni, həm Bakıda, həm bölgəmizdə görülən işlər, indi biz bu proseslərin içindəyik, bəzən bizim insanlarımız bunu o qədər də tam qiymətləndirə bilmirlər, amma ümumi götürdükdə isə qısa müddətdə görün nə qədər işlər görülüb. Füzuli, Zəngilanda havalimanı, artıq Laçın havalimanı hazırdır və bunları Azərbaycan cəmi 4 il ərzində görübdür. Bu qədər insanlar köçürülüb, hava limanları tikilib və eyni zamanda məktəblər və digər otellər. Türk dövlətləri ilə bağlı məsələyə gəldikdə isə, əlbəttə ki, bugün Cənab Prezident parlamentdə çıxışında da and içmə zamanı qeyd etmişdi ki, yəni bizim bugün əsas hədəfimiz və məqsədimiz Türk birliyinin gücləndirilməsidir və bizim bir evimiz var və biz çalışırıq ki, bugün bu istiqamətdə əməkdaşlığı gücləndirir. Və o mənada Türk Respublikalarının liderlərinin Azərbaycana səfəri və onların bölgəmizdə məktəb, yaradıcılıq mərkəzləri tikməsi və mən düşünürəm ki, bunun davamı gələcək. Digər Türk Respublikalarının liderləri də Azərbaycana səfər edəcəklər və onlar da bu proseslərdə iştirak edəcəklər. Qardaş Türkiyənin bir çox şirkətləri artıq bizim bölgədə, Qarabağda bu işlərdə uzun müddətdə çalışırlar və o mənada bu həm bir mənəvi baxımdan xüsusi önəm daşıyır. Yəni, hansı işlərin görülməsindən asılı olmayaraq bu bir məktəb də ola bilər, yaradıcılıq mərkəzi də ola bilər. Burada əsas olan odur ki, bir mövqə var, bir birlik var, həmrəylik var. Azərbaycanın yanında olduqlarını onlar bildirirlər. Çünki bugün təəssüf ki, dünyanın bir sıra ölkələri hələ də o qərəzli, ikili standartlarla, ədalətsiz məsələyə yanaşmanı davam etdirirlər. Yəni, bugün biz bunu Fransanın və bir sıra dövlətlərin nümunəsində görürük. O mənada bu səfərlər, bu dəstəklər çox önəmlidir. Bu həm bizim hazırki dönəm üçün önəmlidir, həm də gələcək üçün önəmlidir. Yəni, bizim hazırda
əsas strategiyamız və cənab prezidentin həyata keçirdiyi siyasətin əsas istiqamətlərindən biri qeyd etdiyimiz kimi Türk birliyinin gücləndirilməsidir. Ötən il ərzində və son bir neçə il ərzində cənab prezident dəfələrlə Orta Asiya respublikalarında səfərdə oldu, Türkiyədə səfərdə oldu və burada da yenə də əsas hədəf və məqsəd birliyin, həmrəyliyin gücləndirilməsidir. Çünki qarşıdakı günlərdə dünyamızda və regionda vəziyyətin daha da mürəkkəbləşəcəyi gözlənilir və o mənada bu birlik, bu həmrəlik çox önəmlidir və eyni zamanda da əlbəttə ki, Azərbaycan öz təklifini edibdir və biz o respublikaların burada məktəb və ya yaradıcılıq mərkəzi inşa etməsi ilə yanaşı digər şirkətlərinin də sənaye müəssisələri yaratması, hansısa digər işlərdə fəaliyyət göstərməsinə Azərbaycan təklif edib, bu görüşlərdə bu təkliflər edilir və biz inanırıq ki, onlar bu prosesdə bugünə kimi fəal iştirak etdikləri kimi gələcəkdə də iştirak edəcəklər və bütün bu məsələlər bizim birliyimizi, həmrəliyimizi daha da gücləndirəcək. Yəni, hər halda bu son bir neçə ildə, misal üçün indi sizin qeyd etdiyiniz formada biz biraz əvvəlki günlərə gedəndə Qazaxıstan prezidenti, Özbəkistan prezidenti və biz əlaqələrimizin son dövrlər daha da səmimiləşdiyini, daha da gücləndiyini, daha da inkişaf etdiyini görürük və bizim də əsas hədəfimiz və istəyimiz bu idi. Çox sağ olun, Ceyhun müəllim. Təşəkkür edirik. Studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız. Qeyd edim ki, studiyamızın qonağı millət vəkili Ceyhun Məmmədov idi və biz onunla birlikdə məhz son dövrlərdə Azərbaycana gələn liderlərin və onların daha sonra işğaldan azad olunan ərazilərə səfəri bu prizmadan baxanda Azərbaycanın regionda aktor ölkə olmasını və Prezident İlham Əliyevin aparıcı lider funksiyasını və ümumiyyətlə sülhə gedən yolda Cənubi Qafqazdakı bu sülhün təmin olunması yolunda öz o məsuliyyətli işi öz üzərinə götürməsini müzakirə etdik. Bugünə isə informasiyalarımız bunlardan ibarət idi. Sabah yenidən görüşmək ümidi ilə. Hələlik.